Selam aziz ve hürmetli dostlar. Hoş gördük. Bu günleri istiyoruz kitap okuyak ve kitap meselesinde biz çok dalıyık təəssüflə ve okuduğumuz kitaplar çok vaxt Farsça, Ziddi Türk, Ziddi Azerbaycan olur. Biz Ziddi Türk ve Ziddi Azerbaycan kitabı okuduqca heç vaxt milletçi ola bilmərik. Fars kitabı okuduqca. Onun için Türkçe kitabı okumalıyıq. Mütəəssifane mədrəsədə də Türkçe okumadığımız için Türkçe kitabı da zorumuz çatmır oxusun. Xüsusən Latin əlifbayla. Ərəb əlifbayla belki bazılarımız oxuya biliriz. Mən burada çalışıram. Bir yazarımızla Sayın Eldar Bey Cüneyli ilə bir kitap oxuyaq. Eldar Bey Cüneyli cənabları bu kitabı özləri yazıblar. Eldar Bey'i çağırdım, indi təşrif getirirler. Her halde biz, dostlar, bizim beynimiz bir binadır. Bunun içinde fərz edin ki, bir dana 50 təbəqəli, 50 mərtəbəli saxtıman düzeldiblər. Bu saxtımanın maddeleri, kərpicleri ibarətdir sözlerden, kəlmelerden. Tək-tək kəlmeler kərpicdir. Onu koyublar bizim beynimizə, bir dana 50 təbəqə saxtıman düzəldiblər. Bunun simanı, betonu, milgirdi, ahəni, dəmiri ki bunun içində var, bunlar da onun ideolojisidir. 3 dana ideoloji ilə bu çərpikləri, sözləri, kəlmələri bir-birinə elə yapışdırıblar. Bu ziddi zəlzələ, ziddi deprem olubdu. Bu dağılma səlhələ, yıxılma səlhələ, mümkün də əsla yıxılmayan. Yəni 100 rişdir zəlzələ də gəlsə, dostum, siz elə bir gələ bilmədiniz, bir de sizi çağırıram. Eldar Bey, əgər səsimi eşitsəz, umaram ki, eləyə biləsiniz, gələsiniz. Salamlar, axşamınız xeyir. İcazə buyurun, mən sizi görmürəm. Görmürsünüz? Yox, görmürəm, mütəəssifanə. Çıx, qoy sizi, çıxın, əgər eləyə bilsəz, görürüm, çıxada bilirəm sizi. Çıxın, bir de gəlin lütfən, mən sizi görmürəm. Yəni, burada zəbd olmayacaq təsviriz. Onun üçün. Nəsur, mən çıxa bilirəm. O üstə zərbidər var. O sağ tərəfdə başda. Onu vurun. Ondan sonra oradan çıxın. Ha, indi videozu açdınız. Bayaqdan açıq deyilmiş. Tamam, tamam. Tamam. Videoz indi açıldı. Özünüzdə çıxdınız. Dostlar, sözlər ki biz kitabda oxuyuruq, ruznamədə oxuruq, televizyondan eşidiruq, filmdə eşidiruq, serialda eşidiruq, teatrda görürük, musiqidə görürük, mənbərdən eşidiruq, məsiddə eşidiruq, suxanranlıqlarda eşidiruq, radio, hər yerdən ki eşidiruq, bunlar o kərpiklərdir ki, hey bunu götürürlər, qoyurlar bizim beynimizə, hey bu qalır beynimizə, bizim yerimizdə oturur. Sonra bunu bir-birinə nədir bağlayırlar ki, bu yıxılmaya. Gəlirlər buna, beton tökürlər, siman tökürlər, ahən tökürlər, fulat tökürlər, milgir tökürlər. Bu dəmirlərlə bunları bir-birinə, bu kərpikləri elə bağlırlar ki, biz bu 50 təbəqə saxtıman, biz ölüncə hər neyinə sax yıxılmış. O ki, dedik ki, o kərpiklər, kəlmələr, sözlərdən ibarətdir. O qonağımız təşrif gətirdi. Mən Eldar bəyi bir daha çağırım. O kəlmələr sözdür. İndi o sözləri nədir bağlılar bir-birinə? Onları beton tökürlər ya simanın nədəndir? İdeolojidir. 3 dana ideoloji ilə İranda bizim beynimizə beton tökürlər. O sözləri bağlılar bir-birinə. Biri İrançılıq, biri Farsçılıq, biri Şiyəçılıqdır. Bu 3 dana ilə o kəlmələri bağlılar. Sonra biz onlara qula çeviririk. Biz onlara nə deyirlər? Köləyə çeviririk. Nökərə çevirilirik. Əmələn bizim vətənimizi dağıdırlar, sularımızı aparırlar, qaynaqlarımızı aparırlar, dilimizi aradan aparırlar, tariximizi aradan aparırlar, özümüzə tohin edirlər, təhqir edirlər, məskərə edirlər, eşrək deyirlər, hər heyvan desəz deyirlər. Amma biz ona etiraz eləmirik. Niyə etiraz eləmirik? Çünki beynimiz, o bina ki bizim beynimizdə tikiblər, mən dostumuzu bir də çağırım, qonağımızı təşrif etsinlər.
gördüm bir şey yazdı ama ben onu fırsat edemedim okuyayım. Biz niye onun kabağında etiraz eləmirik, niye inqilab eləmirik, niye ayağa durmuruq, niye savaşmuruq, niye canımızdan vətən üçün, millət üçün geçmiruq? Çünkü beynimiz farslaşıb, beynimiz İranlılaşıb, beynimiz şiələşibdir. İndi nə cür eləyə bilirik beynimizi İrançılıqdan, farslıqdan ən azı qutaraq və fars şiəliğindən qutaraq? O çox önəmlidir. O da budur ki, biz o kəlmələr, o sözlər ki, eşitmişik beynimizdə kərpiklər qoyublar, o kərpikləri bir-bir çıxadaq. O hər kərpici ki, oradan çıxadırıq, onun simanı da, dəmiri də, betonu da, hər nə ki onun içində var, onu da təkrar çıxadırıq. Yavaş-yavaş o boşalır. Onun yerinə ayrı bir kərpik ki, özümüzdəndir. O nədir? Türk dilidir. Türk dilinin ideolojisi nədir? Onu nə cür yapışdıracaq? Əvvəl kələmələri bir-bir qoyacaq bura. 10 dənə kələmə gələndə bir-birinə bu Azərbaycanlıq türksuq dövrəsində bərkləşəcək. Bir-birinə möhkəm millətçilik dövrəsində. Bu cürsü biz dostlar yavaş-yavaş gedəcəyik üstə. Eldar bəy, təşrif gətirmisiniz? Bəli. Salamlar. Axşamınız xeyir olsun. Məni görürsünüz. Xeyir, yenə də sizi görmürəm. Biraz gözləyin. Bayaqları çox çəkdi o videoz açılmağa. Siz özünüz videoz açıqdır. Bəli, mənim çox çıxdı, mən də sizi tamam, göşəşim. Biraz gözlə, yaxşıraq. Bayaqları siz gedəndə yazdı ki, kameraz açıldı. Eldar bəy, xoş gördük. Umaram ki, xoş gününüz vardı. Xoş gün başlamışsınız. Əlbəttə, bu gün qutarırsınız xoş günü. Orada təqribən qutarırsınız. Çox sağ olun. Əgər, buyurun. Sizin də axşamınız xeyir olsun. Çox sağ olun. Siz vaxt qoyursunuz. Bu konu üstündə mən sizdən çox təşəkkür edirəm. Dinləyicilərinizi salamlayıram. Bütün Azərbaycan soydaşlarımızı burada saygılarımı sunuram. Çox sağ olun, var olun, əziz və hörmətli dostum. Cənabınızla biz dünənləri başladıq sizin bir kitabı oxumağa və onu səfə-səfə gedək qabağa. Oradan bu beynimizdə toplanan kərpikləri ki, İrançılıq, Farsçılıq, Şiəçilik, İran Şiəçiliği əsasındadır. Onları çıxadaq, onların yerinə yeni sözlüklər qoyaq. Onu sizin kitabınızı mən çox sevdim. Dünənləri birinci bölümü başladıq. Mundaha, dünən mən sizdən bir sual soruşdum. Siz ona cavab vermədiniz, unutdunuz. Mən də istəmədim üstünə gələm. O da buydu. Sizin kitabları, hangi kitabları yazmışsınız? Hangi dillərdə, əlifbalarda yazmışsınız? Onun haqqında biraz danışın, sonra geçək kitabımızı oxuyaq. Bəli, biri bu əlizdə olan Vətən Havası kitabıdır. Əlbəttə, bu indi oxuduğumuz üçün dünəndə bir bölümünü oxuduq. Bu başlıqdır, yəni müqəddimə deyirlər İranda kitabın müqəddiməsi. Biz giriş də deyərik, başlıq da deyərik. Bu ikisindən mən başlığı seçdim. Bundan sonra bu nəsr yazıldı, təbiidir, başlıq nəsr olar. Sonra da bir yazı gələcəkdir, qoşma-qoşuq üzərində, yəni şeir üzərində və qoşma, yəni şair üzərində bir yazım vardı. Ondan sonraları hamısı nəzm formatındadır. İndi ona şeir deyirsiniz, qoşma-qoşuq deyirsiniz, ya mən nəzmi deyirəm. Bu kitab bundan ibarətdir. İkinci kitabım, bildiyiniz kimi, 100 ilin cinayəti adlı bir müstənəd bir kitabdır. Demək olar, mərcə bir kitabdır. Bu yalnız mənim tərəfimdən yaradılmır. Bəlkə bizim komandamızın vasitəsi ilə bu kitab yaranır. Amma naşiri mənim, yəni müəllifi mənim. Bu kitabın üstündə çoxlu yoldaşlarımız zəhmət çəkibdir. Biz bu sənədləri, düzdür, bəzi sənədlər yayılıbdır. Amma bir çoxlusu hələ heç kəs görmübdir. Biz bunları içərdən hazırlamışıq. Bu kitabı biz yazmışdıq, qurtarmışdıq. Demək olar, mart ayında biz bu kitabı çapa vermək zorundaydıq. Amma biz bu kitabı Azərbaycanda ziyalılarla ortaya qoyduq, göstərdik, baxdılar. Dedilər, bu tərcüməyə ki, siz eləmişsiniz, bunlar qonaq qabağını qoymalı tərcümə deyil. Əgər bu sənəddir doğrusuza, bu tərcüməsiyə, darı tərcümə deyirlər. Doğru düzgün tərcüməsi getməsi lazımdır və doğru düzgün tərcümə olub, çünki yalnız İranda əllərdə gəzməyəcək. Bu bütün
Türk dünyasında bəlkə bunun ingilis versiyonu çıxardacaq, alman versiyonu çıxardacaq. Qabaqca belə düşünürdük ki, Kuzey Azərbaycan versiyonunu çıxardaq, bir də Türkiyə versiyonunu. Amma bildiyiniz kimi bu ortaq əlifba ki, 7 dənə Türk dövlətləri tərəfindən geçən günlərdə ortaya qoyuldu. Belə düşündük ki, İsrail cümləsindən elə qısa bu ahədə danışdıq. Elə bunu yeni əlifbayla yazaq. Dedi, 10 milyon Azərbaycanda, 80 milyon Türkiyədə yox, bəlkə 300 milyon Türk bunu oxuya bilsin. Bu da indi son günlərin keçidir. Söz veriblər, tərcüməçi tərəfindən söz veriblər. Bu ayın 20-sinə demək olar, 4 gündən sonra bu kitab bizim əlimizə gəlsin. Bu kitab mənim həqiqi kitablarımdır. Başqa məqalələrdə web saytında vardı. Tamam. Təşəkkür edirəm, çox sağ olun. Əgər şey olsa gedək kitabı oxuyaq. Mən görürüm onu burada belə. İcazə versə bu dinləyicilərimizə bir özəl bir mən bu kitab haqqında və bizim bu dün dediniz az türk sözcükləri yanına mən dünən bəlkə də buna yaxşı cavab vermiş ola bilmədim. Farsıda deyirlər farsiyə səri, yəni əsli farsı. Farsı çox tələffüzlərlə danışılır, amma kitabı tələffüz o əsli fars olur. Ya burada da Almaniya deyirlər Hochdeutsch, çox şivələrdə danışılır, amma Hochdeutsch əsli almadır. Azərbaycan öz türk sözlükləri, bunlar şivə deyirlər. Bunlar xoyda bir cür danışılsın, mərətdə bir cür, Təbrizdə bir cür. Bunlar Azərbaycan o doğru düzgün sözlüklərdirlər. Və amma istirdim bu sahədə elə yoldaşlarımıza bir bilgi verəm. Kimsə istəsə bu cür yazıları oxuyub öyrənsin. Mən dünən dediyim kimi, mən də gedib heç bir Azərbaycan kursu görməmişəm ki, Azərbaycan dilini öyrənəm. Dünən də dedim, adın tapının dil ocağı. Dil ocağı Azərbaycanda biri kanaldır, biri qrupdur. Kimsə istəsə Azərbaycan öz türk sözlükləri ilə tanış olsun, yazmağa başlasın, məşq eləsin. Mən məsləhət edərəm, dil ocağı kanalını tapsınlar, çox rahat tapılar. Əgər bir çətinlikləri oldu, dil ocağı topları qrupudur. Sizə də dünən bu ikisini də göndərmişəm Telegramda. Telegramda dünən sizə göndərdim. Aa, tamam, mən görməmişəm onu. Telegramda. Kimsə istəsə başlasın, öyrənsin, kanalı geçsin, baxsın, kanalda biraz oxusun. Kanalda öyrənəndən sonra bir şey əgər ehtiyacı oldu, qrupda yazsın, dil ocağı toparında yazsın, sorularına da cavab verirlər. Mən özüm bu yolu getmişəm. Bir də bir kitab indi mən sizə də göndərəcəyim onu. Bu kitabı Türkcə köklər sözlük İsmət Zəki Əyyuboğlu. Bunun 15-16 səhifə o girişini, müqəddiməsini hər kəsə məsləhət edirəm. Bu giriş kitabın özündən önəmlisi bu girişdir. İstəsəz bu kitabı da elə mən indi yollayım sizə. Olar. Olar. Mən əlan indi burada siz buyura-buyura axtarıram bu şeyi. Bir dənə dilçilik otağı gəldi. Bir dənə da iki dənə gəldi əslində. Bir dənə da dil, qış türk dil ocağı belə bir şey gəldi. Dil ocağı bir də dil ocağı toparı. Toparı. Mütəəssifən məndə gəlmir, amma siz göndərmişsiniz, oradan axtarıram, taparam, tamam. Bəli. Bu kitabı məsləhət edirəm, 16-17 səhifəsini oxusunlar, ondan sonra yavaş-yavaş məşq eləyəndən sonra bizim çətinliyimiz yoxdur. Mən buna bir qiyas gətirə bilirəm. Biz Azərbaycanlılar bir ay gəlib Türkiyədə qalsaq, Türkiyədə
dil danışan dili, o şivəni biz rahat danışa bilirik. Və eyni zamanda da bir türk gəlir gəlsə Güney Azərbaycana, bir ay səhəldi 15 gün içində eləyə bilər bizim kimi danışsın. Çünki sözlüklər bizim içimizdə var. Biz onları işlətməmişik. Eşitmişik, amma işlətməmişik. Dədə-babadan eşitmişik bunları. Azərbaycan özlük sözlükləri bir yerləri yığandan sonra yavaş-yavaş məşq eləsələr, qardaş, hər kəs yaza bilər. Mən şəxsən özüm bu cür başlamışam. Bu birisi ki, mən dediyim kimi dil ocağı və dil ocağı toparı Yaşar Elçixan tərəfindən yayılır. Ondan çox köməkliklər almışam. Dünən insafsız oldu mən Həbib Sasaniyən ki, kitabımın əvvəlində də oxuduq ki, kitabımın düzənləyənidir. Bildiyiniz kimi Həbib Sasaniyən jurnalist, yazıcı və çox güclü qoşar, dırnaqarası şairdir. Və Həbib bəydən də çox köməkliyə almışam mən bu kitabın, bu kitabın bu format, yəni bu biçimdə yaranmasına. Tək özüm deyildim, yəni bizim güclü Yaşar Elçixan kimi, Həbib Sasaniyən kimi insanların gücü ilə mən özümü də bu sahədə bu miqdar gördüyünüz kimi gəlişdirmişəm. Yəni ehtiyacı yoxdur biz gedək 5 il, 3 il bilmirəm dərs oxuyaq, ya 3 ay, 5 ay dərs oxuyaq. Hər kəs istəsə, maraqlı olsa eləyə bilər, özünü bir iki an içində gəlişdirsin. Təbii, bu olan Yaşar Elçixan bəydən də ki, o qrupu və kanalı yaradıbdır, öz təşəkkürlərimi bildirirəm. Eyni zamanda Həbib Sasaniyandan da ki, hər vaxt müraciət etmişəm, sözümü yerə salmıb və gücü qədər köməkliyə eləyibdir. Çünki borcumuz bu vətən borcumuzdur. Hər kəs istəsə bu sahədə öyrənə, kimsə tamam, mənə tamam, də müraciət edir. Bunlardan önce kitabımıza başlayaq. Diğerler indi 15 dakikada elan kitabı hala geçmemiş. Tamam. Dün Necel yadınızda olsa ikinci səfəni qutardıq, üçüncü səfənin paragrafından qaldıq. O maraqlıdan başlayaq, əgər istərsiz. Dünən oxumuşduq bu paragrafı. Fəqət oxuyaq. Ondan sonra geçək qalanlarına sürətlə eləyə bilsək. Gedək bəzi kəlmələri mən sizdən soruşacağım. Buyurun. Hansı paragrafdan qalmışdıq? Maraqlısı budur, kəlmə, paragraf belə başlayır. Mənim versiyonum ki, mənim əlimdə orada elə birinci paragrafdır. Üçüncü səfənin əvvəlində birinci paragraf. Maraqlısı sözdə İslam odur da. Bəli, maraqlısı İran İslam yönetiminin dinsəl, eləcə də yönetkisəl öndəri Seyid Əli Hüseyni Xameneyi bu danılmaz gerçəkləri dilə gətirərək Fars ulusunu çox qatı biçimdə belə bir çətin durumlara qarşı ayaqda olmaları üçün dönə-dönə oyarması ilgincidir. İndi buradan qalırıq, yəni buradan oxumuşduq. Sözdə İslam yönetimi, buyurun. Sözdə İslam yönetiminin başda duran kişi aydıncasına, oranı da. Bəl, orada. Sözdə İslam yönetiminin başında duran kişi aydıncasına açıqladığı belə bir gərginliyi Fars ulusuna düşər görmədiyi, düşər dırnaq arası rəva görmədiyi durumda bu gərginliyi Xameneyi ilə Farsların özləri bilərəkdən İrandakı Fars olmayan uluslara uyğalamasıdır. Yəni onlara vəfd verməsidir. Yəni bu söz hardan gedir? Dünən biz Xameneyinin Ərak şəhrində o danışığını mən toxunuram ki, Fars xalqına rəva görmür, düşər görmür, amma eyni zamanda Fars olmayan xalqları bu çətinliklərlə qarşı-qarşıya qoyur. Xameneyi tək yox, Fars şovinizmi ilə birlikdə bu işi görür. Yəni bu cümlənin, bu paragrafın mənası bu cür demək olar. Əgər bir sözlüklərdən tamam. Söhbət kəsə onların üstünə İslam yönetimi, bu yönetim idarə sistemi deyirsiniz, əgər iştibah eləməsəm. Baxın, başında duran kişi, bunlar mənası aydıncasına.
Belə bir gərgin nə deməkdir? Gərginlik, gərgin. Yönetim kiçik səviyyədə, aşağı səviyyədə idarəçilik deyirlər. Amma yüksək səviyyədə dövlətçilik olur. Çünki dövlətçilik idarəçilik də eynidir. Başda duran dövləti idarə edir. Ustandar vilayəti idarə edir. Bu yönetim ikisində də gedir. Qalıbdır cümlə kimdən söhbət edir. Burada sözdə İslam yönetiminin başında duran kişi kimdir? Xameneydir. Bəs burada İran dövlətçiliyindən söhbət gedir. Aydın qatına, yəni çox açıq aydın gəlib danışıqlarında, açıqladığı danışıqlarında bu gərginliyi, yəni bu sıxışdırmanı ki, deyir, hər bir xalqın dilini, onun görkəmli şəxsiyyətlərini, onun fərhəngini, ədəbiyyatını, mədəniyyatını... O cüsü getməyin, tozih verməyin lütfən. Kəlmənin özünün mənası nədir? Yəni, istəyirəm ki, elə bir lüğətnamə yazırıq. Mən dünən yazdım, bilmirəm, sizə göndərdim ya yox. Evet. Çalışdım ki, məsələn, hər bir kəlmə ki, orada mən cənabızla danışmışdıq, məna eləmişdik. Siz cənabız məna eləmişsiniz əslində. Onu mən öz düşündüğüm mənaları da onun yazan bir lüğətnamə kimi bir şey olur. İndi bu gərgin deyəndə nə mənədir? Yəni, gərgin sözü nədir? Neçə cürə məna almaq olur? Kökü nədir? Sıxışdırmaq. Sıxışdırmaq. Bunun sıxışdırmaq. Kökü nədir? Başqa misallarda harda işlətmək olar? Səfər bəy, dilçi olsaydım, yaxşı cavab verə bilərdim. Tamam. Özüm də bunları axtarıb, tapıb, o, əvvəl mən yazını yazmışam, sonra getmişəm bunları madil sözlər tapmışam ki, mən bunu nədir eləyə biləm? O farsça sözü atam eşiyə, ərəb sözünü atam eşiyə. Tamam, anladım. Anladım metodunuzu. Düşər nə deməkdir? Yazmışsınız rəva. Bu kəlmə, məsələn, düşməkdəndir, oturmaqdandır, yerinə oturmaqdandır, nədəndir? Düşər. Yine de çok zor sualdı menden edilsiz. Bunu gidip aktarmışam. Düşər rəva. Yani ulusuna düşər. Ulusuna uygun olmak. Yani bu gərginliği xalqına düşmək. Yani bu baskınlık xalqına düşməkdə. Yani rəva görməkdə. Tamam. Anladım. Əgər onda belə olsa... Tüm bunların mən çoxunun mənasını bilirəm, fəqət istəyirdim dostlarımız ki, mümkündür mənə tay savadsız olar Türkçədə, onlara köməklik eləyək bunu anlamaqda, yəni mətni ona görə istəyirdim bunları. Onda oxuyaq, mən bəzi kəlmələri özüm ağlıma gəldikcə, uygulamaq nə demək olur? Rifq vermək. Rifq vermək, yəni... Bir şeyə, məsələn, işə almaq, işə tutmaq, bəli. Uygulamaq da o cürdür. Tamam, devam buyurun bildiyiniz kimi. Bildiyiniz kimi Fars faşist egemenliği İran'da Fars olmayan ulusların üzerine onların bütün ulusal uygar yani medeni, ulusal da kim milli dedik yukarıda, bütün milli medeni habele yani hemçinin, habele dil kimlikle varlıklarını yok etmek yönetkisini yani siyasetini yürütmektedir. Tamam, burada da faşist sözü gəlib dostlar, faşist bilirsiniz, onlar ki, tamam güclər ki, onların əlində toplanıbdır, ordu olsun, silah olsun, qanun olsun, məclis olsun, istihbarat olsun, hər nə olur olsun, sərvət olsun, banc olsun, müəllimlər olsun, danışqahlar olsun, bunların hamısı əlində toplanıbdır, bunları o birisi əlində olmayan insanlar, bu cüzlər əlində olmayan insanları aradan aparmaq üçün, onları dəyişdirmək üçün istifadə eləyənə faşist deyilir. Bu bizdə də İranda da mütəəssifanə belə getir. Sözdə əslində elə yazarımız, hörmətli yazarımız bunu gətiribdir. Əgəmənlik günə nəri dedik? Hakimiyyət, üstünlük, odur. Ondan sonra üzərinə dostlar, farsa bərruye. Onların üstünə, bir millətin üstünə, onların baskı basmaq, beləsi deyək, zorlamaq o anlamda işlənir. Ulusal dünən dedik, milli, burada da yazılıb belə, uyğar dostlar. Burada üzərindəni hətta haqqında da eləyə bilirik biz mənim. Bəli. Haqqında da mənə eləmək olar üzərində. Uyğar dostlar, uyğarlıq
sözündəndir. Uyğarlıq, yəni şey, təmaddün. Mədəniyyət. Mədəniyyət. İndi ərəblər daha mədəniyyət işlətmirlər, yerinə işlədirlər həzarə. Onu işlədirlər. Ondan sonra yönəticisini də ki, dünənləri dedik, burada yönətki siyasət anlamında işlənir. O yönətim ilə fərqlidir. Yürütmək, dünən dedik bunu, yürüməkdəndir. Yürümək sözündən gəlir. Yürütmək, yəni birin hərəkətə gətirmək, aparmaq, qabağa aparmaq, yola salmaq, yolda aparmaq, bunlara yürütmək deyirlər. Davam buyurun lütfən. Mən bu paraqrafı oxuyuram. Dünən üçün sizin vəziyyə ilə mənim üçün də fərqi gördüm. Nə isə burada bir səhv olubdu. Nəcr olubdu ki, mən nəşi vəziyyə edən sizlərkində bu yazını mən fərqli gördüm. Amma o yazını istərdim ki, mən nəşi sizinlə fərqli eləyəcək. Siz onu oxuyasınız. Çünki bu kitab çapa gedəndə bu yanlışlığı təbiətən düzəldəcək. Sonuncu paraqrafı da Seyid Əli Hüseyni Xamenei'nin yuxarıda vurgulanan yönətkiləri ha belə çeşidli ayrımlı dırnaq arasında fərqli baxıcı İran əcəmənliyinin farsları qorumaq yönətimindədir. Ancaq bunun tərsinə olaraq fars olmayan ulusların üzərinə yox etmək acımasızlığı ilə özgələşdirmək kimi soyuculuq, şovinistlik yönətkisini yürütməkdədir. Bəli, məndə biraz fərqli, mən silinibdir, ya nəcr olubdur, bu paraqrafda mən tapanmadım. Tamam, tamam, mən bunu indi şey edeyim, Seyid Əli Hüseyni Xamenei'nin bilirik o şeydi, yuxarıda vurgulanan, vurgulamaq dedik ki, xatırlamaq, üstə xatırladıq, üstə yazdıq, üstə qoyduğumuz, vurgulamaq yəni, xatırınıza salıram ki, üstə belə olur. Yönətkiləri dedik üstə. İnsəfər bəy, yuxarıda vurgulan, yəni yuxarıda toxunduğum. Toxunduğumuz, qeyd edilən. Bəli. Yönətki oldu siyasət. Çeşidli. Çeşidlinin, dostlar, ərəbcəsi müxtəlifdir. Rəngarəng, əlvan. Bunlar itlənir. Müxtəlif. Biz bu çeşidli türkcəli. Ayrımlı. Ayırmaq sözündən de, ayrı, ayırmaq, ayrımlı, yəni fərqli, çeşidli, ayrımlı, yəni elə ikisi bir sözdür əslində. Əslində mənaları çox-çox bir-birinə yaxındır, yəni ayrı-ayrı olan bir şey. İkisi, bunlar bir-birinə yaxındır. İnsafər bəy, mən bunu bir yerdə yazmaqda görürsünüz, xətt qoymuşam ortasında. Bəli. Özəlliklə mən bunu yazmışam ki, biri çeşidli mənilədir, yəni nə? Yəni ayrımlı. Ayrımlığın mənası nədir? Dırnaq arası yanmışam fərqli. Bəli, ərəbcəsində yazmışsınız, o da köməklik edir ki, adam rahatca onu düşünsün. Əgəmənliyi də dedik ki, yəni hakimiyyətdir. Qorumaq. Qorumaq sözü, dostlar, qoru, qorumaq oradan gəlir. Hifazət eləmək. Biz mütəəssif. Hifazət eləmək. Bəli. Ərəbcəsi hifazət eləməkdir. Yönətimdə müdiriyyət. Yapan dedik ki, dövlət sistemi. Onu da dedik. O da tərsinə də bilirsiniz. Hər şey ki, bir şeyin ziddinə ola, tərsinə ola. Məsələn, mən deyirəm sağa, o deyir sola. Bu bir-birinin ziddinədir, tərsinədir. Tərs əslində, məsələn, uvant tərs. Bu kotun üzüdür, bu da tərsidir. Tamam? Bu şey, o tərs... Bunda bunu istəyəm deyəm ki, onlara... Hifazət edir, onları hifazət edir. Tərsinə bizi bu cür gərginliklər ilə, bizi öz dilimizdən uzaqlaşdırmaq ilə, mədəniyyətimizdən, varlıqlarımızdan uzaqlaşdırmaq. Orada bu da tərsdir. Onlara o cür baxışı var, bizə bu cür baxışı var. Bəli. Acımasızlıq sözü, dostlar. Acı, bilirsiniz ki, ağrıdır. Bir də bilirsiniz, məsələn, bu istotuza yürüx yandırır, o da acıdır. Bir də əgər birin vururuz, ya biri-birin vurur, orada da bir acı olur, ortaya bir acı çıxır. Bu acı oradan gəlir. Amma burada, yəni, zülm. Elə hamısında da zülmü daha, yəni o istotdan sonra ki, keyf apara bilirik. Əlbəttə, orada da bəzən çox olanda adam da acımı gedir, zülmə məruz qalır. Adamın göz başından su gəlir, boğazından nəfəsi qət olur. Acımasızlıq burada zülm. Cinayət.
Cinayet. Çünkü bir halkı eminədi, ona görə zülmü burada söhbətində gedirir. Bəli, özgələşdirmək, yəni mən indi məsələn türkəm, farslaşdırmaq olursa, məni mədrəsədə, siyasətlə, işlə, idarədə, pulla, rüşvətlə, mən yavaş-yavaş farslaşsam və o tamah üçün keçsəm, pul tamah üçün, gəlir tamah üçün keçsəm, farslığa, farslığın dalısından keçsəm, IQ-lası var filan, ona özgələşirəm, yəni özümdən uzaqlaşıram. Öz, yəni xod, özü xodəş. Yaxşı farsda. Özgələşmək, yəni özündən uzaqlaşmaq, özündən biganə olmaq, özündən çıxmaq, başqasına bənzəmək. Soyuculuq dedik ki, burada şovinist yazıb, amma soy... Özgələşməyə bir söz deyim. Bunu mən eləyə bilərdim, özümləmə də yazam. Özümləmə olanda cümlənin quruluşu başqa olacaqdır. Fars şovinizmi istəyir bizi özümlətsin, yəni... Bizi mənimsətsin, bizi özümüzə özünə çıxsın, çıxsın, özümləsin, özünə çıxsın, özünün malı eləsin, özünün adamı eləsin. Ona görə bunu burada deməkdə yaxşı olar ki, o dinləyici bunu özgələşdirmək və özümləmə, özümləmənin mənası həmən asimilə etmək. İndi bir var ki, özünə çəkib mənimsəyir, bir də özünü özünə biganə eləyir. Ona görə özgələşmə ilə özümləməni burada fərqlərini bilməmiz lazımdır. Çox gözəl. Burada bir türk oğlu, oğlu bir dostumuz orada bir yazıb zəhərmiş. Çox gözəl bir, mən indi burada elə bunu gördüm, bir şey dostlardan xahiş edin. Dostlar, bu kəlmələri ki, deyirik, əgər bir mənasını bilsəz, ya şeyin bilsəz, bizə köməklik eləyin. Orada yazın, mən onu da oxuyaram sizin dilinizdə. Soyuculuq dostlar, şovinisti yazılıbdır burada, dırnaq arası parantezin içində, şovinisti yazılıbdır. Soy, bilirsiniz, ırk, dədə-babalarımızdan gələn bir şey, qan, oradan gəlir. Soyuculuq, yəni nəcadpərəsli farsca. Şovinisti də... Aşırı millətçilik. Aşırı millətçilik, tamam. Oradan da gəlir. Bəli, soy da, soy olur nəcad, millət. Onu hangisindən işlətsək, o gələcək. Yürütməkdə də ki, üstə yenə tərif elədik, yəni idarə eləmək. Buyurun, ya istəyirsiniz, mən oxuyayım bu paragrafı, əgər sizdə... Burada bir şeyimiz, mənim fikrim qalmadı. Bu düşüncələri buyurun. Bu düşüncələr ilə, buyurun. Bu düşüncələri ilə işləri hər bir Güney Azərbaycanlı Türk kişisində ürək ağrısı yaratması ha belə ağır bir toplumsal ağızlığı, bir də uyğar, yəni mədəni dil yarasının oluşması ilə sonuçlanmasına bəsə, inanırım. Hətta biraz unutduz ki, hopbulduz ya da ki, sizdə yoxdur. Hopbulduz fikirlərəm, getdiniz bir şəhətlə şahiyyə. Bu düşüncələr ilə işləri hər bir Güney Azərbaycanlı Türk hissində ürək ağrısı yaratmasıdır. Nöqtə. Bu Türkün yönetimin Azərbaycan xalqında ağır bir toplumsal alızlığı bir də uyğar dil yarasının oluşması ilə sonuclanmasına inanıram. Burada belə gəlibdir. Nizafar Bey, sizə PDF-in yollamışam, mən kompüterimdə olan Word-u tapdım bunu. PDF-i burada böyüdənmirəm oxuyam. Ona görə Word-u rahatcasını açmışam. Ona görə burada bilmirəm silinib, ya nəz olubdur, əl dəyib bura tamam. Hər halda. Tamam, məndə olan bu cürsüdür. Çox da sevdim bu şeyi. İcazə buyursanız bunları... Mən sizə istəyirsiniz bir iş görək. Mən sizə bu kitabı göndərim. Siz download el, indirin. Bunu bərabər oxuyaq. Əlbəttə, orada ki, mənə göndərmişsiniz, oradan indirə bilərsiniz özünüzdə. Əgər bir şey olsa, PDF-in açarsınız. Bu paragrafda bu ittifak düşübdür. Çünki baxdım, gördüm. Mən PDF-i burada oxuyamıram, eləyə bilmirəm. Mən dostlar, ağırlıqdakı xəstəlikdir, uyğardakı mədənidir, dil yarasının uluşmasına, yəni dil yarası uluşmasına bir yer toplamasına bu xəstəliklər
ki saydıq, dil yarası insanda yaradır. Yəni ürək yarası. Dil burada yalnız ağızda danışan dil deyil, ürək yarası yaradır və sonuçlanmasına, bunların mən hamısına inanıram. Yəni bu işlər ki, fars şovinizmi, Seyid Əli Xamenei'nin bu sözləri, deyilmiş sözləri ki, geçen gün oxuduq, bunlar hamısı bizim ürək yarası bizdə yaranmasını... Olmasına inanıram, bəli, çox gözəl, çox gözəl. Dostlar, bu da ağrı, üzr istəyirəm, kişi. Kişi türk dilində, dostlar, fəqət ərkəyə deyilmir. Kişi insan, şəxsiyyət, adam mənası daşır. Ərkək mənası daşımır təhcə. Siz əgər, məsələn, tarixi kitablara da baxsanız, bir moqi kişi sözünü görürsünüz. Hətta ərəbdə də bu türdür. Ərəbdə deyəndə, məsələn, Quranda rəcul deyir. Rəculdan mənzuru bu deyil ki, xanımlar yox. Bəlkə rəcul orada insan anlamına gəlir, adam anlamına gəlir. Burada da o cürdür. Türkcədə də kişi, yəni insan. Fərq eləməz, xanım olsun, ərkək olsun, qadın olsun, o fərq eləmir, amma o işlənir. Bunu istədim orada deyəm. Ürək ağrısı, bilirsiniz, biz qəlbə ürək deyirik. O cürdür, qəlbə ürək deyirik da. Burada ürək desəydik, düşünəcəydik ki, ürək bizdə fiziki yarar olur. Dil yarası deyəndə çox ağır məna verir. Çünki bizim dilimiz ilə öyünürlər. Yox, ona görə mən orasını soruşmuram. Əvvəl kəlmələrin öz mənasını soruşuram. Onu cümlədə çıxır, bəlli olur ki, cümlədə mənası nədir. Yəni, amma o ürək, məsələn, kəlmələrin öz anlamı nədir? Ürək, məsələn, biz qəlbə, o şey ki, farsda oxumuşuq, qəlb ona ürək deyirik, doğrudur? Bəli. Amma bizdə qəlb mənası deyil, bu ehsası ürək deyirik biz. Nəinki fiziki olaraq qəlb. Elə şeydə də o cürdür, doğrudur, doğrudur. Yəni, biz əlbəttə həm elə ürək deyirik, elə o fiziki qəlbə, ət qəlbə ürək deyirik. Bir də ürəyim elə deyəndə, ürəyim sındı. Yəni, o ürək sınmır ki, ruhən biz şey görürük, sınırıq. Ağır sözü, ağrısı. Əcəba bu ağırlıqdan gəlir bu ağrı sözü? Yoxsa elə özü bir müstəqil kəlmədir. Siz dediniz ki, onları istəmirsiniz girəsiniz. Mən fəqət bunu soruşum. Dostlardan bilən olsa, lütfən yazın ki, ağrı sözünün kökü nədir? Bilən olsa çox sevinərəm ki, bizə köməklik ediyəsiz ağrı sözü nədir? Çirkin. Çirkin bizim dilimizdə farsda işlənir çirk. Bizim dilimizdə çirk işlənir, çirk deyiruq, kir deyiruq. Bu ikisi işlənir. Ayrısı da vardır bunlara yaxın elə bu mənada. Burada çətin mənası da çox verə bilər. Yox, çirkinin özünü feyləni danışırıq. Burada cümlədəki mənasının təbii ki, o çıxır da, bu çirkin yönətimin, yəni bu pis idarə sistemi, ya dövlət ki, Azərbaycan xalqına ağır bir toplumsal baskı filan bəhman, onları deyirik, o ayrı. Amma özünün lüğət olaraq mənası çirkin kəsif mənasına, pis mənasına, ha, pis mənasına da gəlir, görün dostlardan, ürək, böyrək. Böyrək fikirləm ki, bir ağ ciyərimiz var, qərə ciyərimiz var. Bunları bir deyilir, onlara deyilir. Böyrək. Böyrək şeylərə, kolyələrə deyər. Kolyələrə deyilir. Doğru, o düzdür. Dostlardan biri yazıbdır. Təşəkkür edirəm. Türk dostumuz köməklik elədi bunu. Dostlar, mən danışdığa gedəndə mənim türkümüz, farsım zəif idi, doğrusunu axtarsaz. Bizim bir ustadımız var idi, fikirəm öldü, Allah rəhmət eləsin, Döşkür Qəndi adında. Fars idi, amma yaxşı adam idi. Siyasətə qoşulmazdı. O möhtəqid idi ki, bir jurnalist, bir mütəxəssis də eyni mühəndisdir. Bir mühəndisi istihdam elərsən, zindan düzəldər. Ruznaməni qarda istihdam elərsən, gedər, məsələn, zindan ruznaməsi yazar. İnsanların beynin zindana salır. O möhtəqir edir ki, biz pula işləyirik. Biz şeyimiz yoxdur. Ruznaməni qarın məsuliyyəti yoxdur. Amma çox güclü ruznaməni qar idi. O bizə deyirdi, siz farsını oxuyasınız, örgətəsiniz. Hər kəlməni ki, oxursunuz, o kəlmənin mənasında olan həm rədif, həm məna sözləri tapın.
işlədin. O sizin dağarcığınızı çoxaldar ki, kəliməni təkrar eləməzsiniz bir mətnidə. Mən indi əlan görürüm, bu yazarımız, məsələn, qabaqcan bir ayrı mənada işlətmişdi, indi çirkin işlətdi. Yəni, görürəm ki, hey kəlmələri değiştirir, çünki dağarcıq yekədir, onun içində müxtəlif sözlər var. Onun üçün, əgər bu imkan ola ki, bizlər də oxuyanda, məsələn, mən özüm çalışıram bu işi görə, məsələn, çirkin sözünün dahi ancı kəlmələr çirkin mənasına gəlir. Dedik, pis, çifir, pıntı, pıntı demək olmaz, yox, pıntı ayrı bir şeydir. Çifir, pis, kirli, bu cür bir kəlmələr dedikcən o dağarcığımız çoxalır. Güclənir, türküdə güclənir, kəlmələri çox olur. İşlətmə yerlə fərqli olur. Burada o sözləri qoysaq, bir cümlə gözəlliyi itirir. Səhsiz. Səhsiz kəsildi. Bəli, mənə bir telefon gəldi, onun üzündə kəsildi. Çoxdandır biz ağız kəlməsini Güney Azərbaycanda işlətmirik. Aludə kəlməsini işlətmirik. Bəh-bəh, dostlar başladılar yazmağa, çox sağ olun. Murdar, yox, murdar da o deyim, murdar, əlbəttə ola bilər, murdar, nəcis, bunlar ərəbcədir. Biraz əlbəttə murdar fikirəm ki, türkcədir, mündar, tamam, tamam, gözəl, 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 sağ olun, sağ olun. Ağız sözü dostlar, məsələn, qədim itlərdə fərşi ağız salıblar, yəni rəngi, ya nəxşəni düz salmayıblar, onlar ağız. Halım ağızdır, yəni düz deyiləm. Ağız çox söz, çox gözəl sözdür, işlətmirəm, amma məsələn, ağız düşmüşəm, yəni ki, halım qatışıbdır. Ağız sözü xüsusən mərizliyyətdə gəlirdi. Biri məsələn, mərizdirdi, onda deyir, ağızam. Məsələn, demirdi, başım ağrır, belim ağrır, buxunum ağrır, elə ağızam bütün hamısını tuturdu. Yəni ki, ya ruhum, ya cismim, ya hər nə mənə, yaxcı deyiləm, düz deyiləm. Onda deyirdi, ağız. Çox gözəldir, burada mən bu, bundan ağız kəlməsini bilirdim, istəyirəm bunu deyəm. Ağız, amma indi bunun fəilidir, ağızdır. Keçən gün dedik, iki dənə səsli hərfin ki, iki dənə ı-dir, ortasında qı-ğıya çevrilibdir. Ağızlıdır, xəstəlik, feili xəstəlik ağızlıqdır. İstəyirəm deyəm ki, mən bunu məsələn özüm ağızlıq, ağız eşitmişdim, amma məsələn ağızlığı eşitməmişdim. Yəni, feilə çeviriyax bunu, işlədək cümlədə, ya məsdər şəklində işlədək, onu mən indiyəcəm, görməmişdim. Doğrudur, doğrudur. Var olun, dostlar. Var olun. Türkoğlu cənabları da məsələn, üzüm. Ha, yox, o elə buradakı kəlmələri danışaq. Başqa kəlmələri danışmayaq ki, eləyə bilək. Onu mənasını çıxadaq. Biraz gecə gedək. Doğrusu, dünən mən biraz çox otmuşdum. Mən gecə biraz rahatsızlıq çəkdim. Bəli, bəli, bəli. Mən baxıram saata. Sizin 20 dəqiqə vəxtiniz var, əgər istəsəz qalasınız. Buyurun, bu mətni qurtaraq. Ona görə də düşünürəm, Seyid Əli Xameneyinin bu düşüncəsi eləcə də bütövlükdə yeni ələ gəlmiş, ha belə qısa yaşamlı, yəni bunlar təzə hakimiyyətə gəliblər. Bunların geçmişləri yoxdur. Bunlar təzə, yəni Pəhləvidən bu yana elə bir dünən gəliblər, yəni tarixi sabıqələri yoxdur. Lütfən tozif verin, əvvəl oxuyun, sonra tozif versəz verin. İndi əlan vəsətdə tozif verəndə insan bilmir ki, nə olur? Ona görə də düşünürəm Seyid Əli Xameneyinin bu düşüncəsi. Eləcə də bütövlükdə yeni ələ gəlmiş, ha belə qısa yaşamlı qondarma İran-Fars dövlətçiliyinin keçmiş Pəhləvi ilə indiki Fars-Mula yönətiminin yürütdükləri bu kimi bir quramsal, elimsəl nəzəri, yəni əməli yönətçiləri qarşısında hər bir Azərbaycan türkünün ulusal duyunc, dırnaq arası vicdan, ha belə yurtsevərlik borcu olaraq həm Güney Azərbaycan türk ulusunun ən doğal təbii kişilik, yəni insanı, ulusal uyğar tüzələrini
yəni haqlarını kütləmizin tək-təkinə tanıtmalıyıq. Tamam. Burada bir neçə kəlmə gəldi, tazadılar, bunları bir danışaq üstündə. Düşünmək bilirik nədir? Qıssanı da dünənlərdə dedik, bu günlərdə bilirik. Yürütdükləri, tamam, yürümək, yürütmək bunları danışmışıq dünənlər. O da qavram. Qavram, dostlar, indi bizim ədəbiyyatda çox işlənir bu. Yəni, məfhum. Burada qavram deyil, burada quramsal. Quramsal, üzr istəyirəm, bir kəlmədir. Bu quramsal, yəni ki, nəzəri, düşüncəsəl, beynimizdə olan. Eyləmsəl, bu da olur əməli. Eyləm, əməldən gəlir. Onu yazıblar burada, çox gözəl. Döyünc, öylədirmi? Döyünc, vicdan. Duyunc. Duyuncu deyil, döyüncü deyil. Baxın, uyun üstündə heç bir əlamət yoxdur. Duyunc. Olmadığı zamanda o tələffüz eləyəcək. Tamam. Duyunc, duymaq sözündən gəlir. Duymaq da bir o hiss eləməkdir. O olur vicdan. Vicdan. Pəs duyunc oradan gəldi. Bu da taza bir sözdür. Yəni, duymaqdan vicdan çıxır. Çox gözəl. Mən bunu bilmirdim. Öyrəndim. Bu da calibdir. Ha belə, yurtsevərlik borcudur. Mən buradan bu üzəsi sizinlə mənim yerində fərqim var. Mənim əlimdə olan kitabla sizin əlinizdə olan yazının biraz fərqi var buradan bu üzəsi. Özdəş anda, eyni zamanda, özdəş, dostlar, burada özdəş anda, eyni zamanda, an, zaman, bilirik burayı, bu, məsələn, geçmiş anda, bu şeydir, ya o anda gördüm, bu anda görürük, məsələn, belə bir şeylər. Özdəş burada, dostlar, eyni işlənibdir. Bayaqları orada üstdə özü dedik ki, xod falan. Amma bu, ədəbiyyatda görürsünüz ki, fərqli mənada işlənir. Özdək, eyni. Ondan sonra doğal, təbii. Doğal, doğmaq sözündən demə fikirəm. Doğma, oradan olacaqdır. Doğal, təbii. Kişilik insani, ulusal, tözə. Fazla sözlərdən biri bu, tözə sözüdür, dostlar. Haqq sözü. Dünənləri fikirdən bunu danışdıq. Haqq. Dünən... Tözələrini cəm olur. Yəni, onun haqlarını. Kütlə, bu da taza sözdür. Taza deyil, əlbəttə, bu kitabda tazadır. Yəni, birinci dəfə bu da görürük. Kütlə. Kütlə olur. Farsça ənduh, tudə deyirlər. Tudə, ənduh. Toplum, cəmiyyət, insanlar. Ona deyir, kütlə ya kitlə də deyirlər, əlbəttə. Buyurun. Cəmiyyət desək daha yaxşı olar. Bəli. Cəmiyyət desək yaxşı olar. Burada tüzələrini ki, dünən bir atca biz izahat verdik. Tüzə düzdən gəlir. Düz də həmən düzlüqdür, doğruluqdur, haqdır. O tüzə üçün burada ü səsli hərfidir. O d tüyə çevrilir. Düzə deyilir. Tüzə deyilir. Və aha, tamam, tamam. Düz sözündən gəlir. Gözəl, gözəl. Tamam, düz, tamam. Bəli. Buyurun, davam edin. Bəli, bunları biz yəni oxuduqlarımızı ki, fars və şovinisti, ırkçı hakimiyyətin tərəfindən bizim topluma, cəmiyyətimizə yürüdülürük. Biz bunlar tək-təkinə öz insanı, doğal insanı görəvimiz olaraq bunları kütləmizə tək-təkini tanıtmalıyıq. Xırdalamalıyıq. Tamam. İndi dostlardan biri yazır ki, kütləvi, yəni umum. O da doğrudur. Doğrudur. Sağ ol Türk Bey. Təşəkkür edirəm. Davam buyurun lütfən. O birisi paragrafı lütfən. Kütlə ilə kütləvi kütləmizdən gəlir, amma burada kütləmizin üçün məna fərqi vardır. Burada kütləmizin, mən deyirəm ki, yəni bu haqq-hüquqları kütləmizə tanıtmalıyıq. İndi mən biraz kətliyəm, mən bilirsiniz, kətli olduğum üçün. Bizim orada təndirdə çörək yaparlar, küçə məsələn. O küçə düşsə, əgər yapışmasa təndirə, ya yarımçılıq yapışsa, düşsə xəmir yerdə, külün içinə düşsə, orada yavaş-yavaş qalıb birsə, ona küt deyərlər, küt. Əcəba bu kütləvi, küt sözü oradan o kəlmədən gəlir.
biraz çətin cavab verə bilirəm, çünki tamam. Fəlsəfə ədəbiyyat oxuyardı, tarix oxuyardı. Tamam. Geçək son paragraf, o birisi paragrafı buyurun oxuyun. Həm də türklük, azərbaycançılıq bilincinin, dırnaqarası şuurunun dirçəlməsində qatqıda bulunub türklərə öz ulusal kişilik, özgürlük və bağımsızlıqlarını qazanmaları üçün yazqazı yəni qələmi əlinə alaraq öz beyin, ha belə ürək düşüncə ilə duyğularından yararlanmaqla İran dövlətinin bu çirkin farslaşdırmaq yönətkisini aydınlaşdırmalıydılar. Tamam. Dostlar, burada da bilinc məsələsi burada gəldi. Üstə vicdan dedik ki, özdəş, yox, üzr istəyirəm. Vicdanı oldu, nə mənə? Döyünc. O duyunc. O duyunc, vicdan duyunc idi. Şuur, bilinc. Bilgidən fikirdən gələr saxdı bu kəlmənin, çünki oradan gələr. Dirçəlmək, dostlar, dirilmək, qalxmaq, bitmək, ayağa qalxmaq odur. Ayaq üstə durmaq, diriləşmək demək, hətta beləsi də demək olar. Mən bunu burada yazdığım üçün izahat verim. Görürsünüz, yazda biz tuxum əkirik, kədi tuxumu, nuxud tuxum filan, gəlirdik ki, tuxumlar dirçəlibdir. Yəni, gövərib, gözə görüşürük, dirçəliblər. Yaxşı, burada xalqımızın dirçəlməsi, yəni milli şuuru yüksəldikcə onu dirçəlmək görürük. Bugün Güney Azərbaycan Milli Hərəkətində ya kütləvi milli bilincin dirçəlməsini biz görürük. Doğru. 30 il müddətinin indi də çox fərqi vardı. Tamam, təşəkkür edirəm. Dostlar, farsasını lütfən yazmayın. Çalışırıq ki, burada türkcəsini öyrənək. Türkcəsi ilə gedək. Bilgi, bilmək, bilinc, doğru, sağ ol. Bunun türkümüzü gücləndirməyə çalışırıq. Şey yox, yəni farsçamızı yox. Farsçanı mən azdan çoxdan bir az bilirəm. Türkcə öyrənməyə çalışıram. Bəlkə mənə tay dostlardan. Məsələn, dirçəlmək, indi yazarımız Sahil İldar bəy Güneyli misal vurdu ki, dirçəlmək hardan gəlir? Buğdanı, bir şeyi, bir məhsulu, bir tuxumu əkirik yerə, o zaman ki, yerdən cücərir, çıxsın, ona deyirik, dirçəlir. Görürsünüz, gözəlliyin görür, lətafətin görür sözün. Çox lətif bir sözdür. Qatqı, dedik ki, yəni, məsələn, bir-birinə qatışmaqdan gəlir. Əfəndim? Qatqı, yəni ciddi surətdə. Bəli, ciddi, o da oradan gəlinir. Ulusal kişilik, onu da oxuduq. Özgürlük. Özgürlük, azadlıq. Türk azad sözü ki, vardı, farsçadandı, ehtimali çoxdur, bilmirəm. Yəni, mən türk dilçi olmadığım üçün, etimoloji oxumadığım üçün bunları bilə bilməyədim. Amma bu, özgür olur, azad, bağımsız. Özgürlük, azadlıqla, bağımsızlıqını, yəni, bağımsızlıq bilirik nədə, vabəstə olmamağını qazanmaları. Bağ, dostlar, bilirsiniz, biz neçə şeyə bağ deyirik. Bir bağımız var ki, dövrəsində hisarı olsa ona bağ deyirik. Bir də bağ vardır, məsələn, bir neçə dana bir şeyi bir-birinə bir şey ilə bağlasaq, ona deyirik bağ. Məsələn, ər-arvat o üzüyü salırlar ha, o üzük bunların parmaqları içində, bunlar bir-birinə bağlır. O da bağdır, bu da uzaqdan bağlıdır, o da var. Bağımsız mənfisi də onun, yəni bağlı olmayan, müstəqil. Məsələn, Türkiyə deyək ki, bir yerə bağlı deyil. İran, məsələn, bir yerə bağlıdır. Bu, olur bağlı, bağımsız, oradan gəlir. Qazanmaq bilirik ki, nə deməkdir? Bir şeyə ələ gətirmək. Ehtimal verəm ilə qazan sözündən gələcəkdir ki, onun içində bir şeydə oldururuz. Yazqat, dünən dedik, qələm mənasındadır, bu gündə o gəldi. Əlinə almalıdır, öz beyin, ha belə ürək düşüncə ilə duyğularında, duyğu da dedik, ehsas, hissilər. Ehsas ərəbcə sözdür, hiss ərəbcə sözdür. Duyğular, duyğunun cəmidir, duyğu da yazırıq.
o hıları tozik verdi yazarımız. Yaranmakla yaranmak dostlar feyli lazım değiller Farsça. Ben şimdi bunu ne tür diyeyim ki? Öz-özüne yaranır. Yaratmak, İran devletinin yaratmaktan gelir. Onun tərflərindən gəlir. Bir yaratmaq var, bir də yaranmaq var. Yaranır, özü yaranır. Amma yaradısın, sən yaradısın. Mütəəddidə feyli lazım, feyli mütəddi deyirdilər farsca. Mən türkçə oxumadığım üçün dostlar bunları bilmirəm. Bunları da çox üzrümü qəbul edəcəksiniz. Bilmirəm, indi, məsələn, feyli lazımə nə deyirlər. Bu öz-özünə deyir. Yəni bu bir şey cücərir də. Şey, amma məsələn vurdu bir biçəyə ayrısına vurursan o mütəddi olur. Yəni məndən çıxır gedir bir feil o birisinə. Okey. Buyurun o birisi paraqrafı oxuyaq. Üstəlik Fars dövlətçiliyi ilə mullaların əlbir olub birgə yürütdükləri türklüklə azərbaycançılığı aradan qaldırmaq kimi pis üzlü amaclarına, yəni dırnaq arası hədəflərinə çatmaq yolunda yürütdüyü düşüncəsəl, habelə uygulamalı, yəni əməli işlərinin qarşısını almaqda tüm var gücü ilə çalışmaq görəvindədir bizim xalqımız yanı. Gözəl, gözəl. Burada da dostlar, taza lüğətlərdən fəqət mən gördüklərimi, pis üzlü. Pis üzlü. Buyurun. Pis üzlü çox gözəl bir sözdür. Biz bunu bəlkə də mühavirəyə danışmaqlarımızda deyək, adam pis üzlüdür. Amma çox az yəni. Amma bu yazın yazıda, yəni ədəbiyyat yazısında çox gözəl görünür. Çox gözəl. Mən, bilərdim, mən də sevdim. Başqa sözlər deyə bilərdim, yerinə qoyam. Amma baxdım, gördüm, bunun gözəlliyi burada o cümlələrə çox gözəllik verir. Gözəl, mən bu tərkibi özü, pis ilə üzü bir yerdə işlətmək özü ədəbi yazıda çox gözəldir. Amac, dostlar, bir kere bilmirəm hansı dildəndir, türkçü, farsda hansı dildəndir, amma hədəf mənasındadır. Satmaq bilirik. Nədir? Hamımız çatma çox deyil mənasında var, amma burada fəqət birin. Mən bunu yazaram sonra, istəmirəm uzaldaq, dostumuz vaxtını az qalır, istəyirlər desinlər, onun üçün burada amaclarını yazmışam, amma özüm öz içimdə düşünürdüm ki kaşka bunu ərəklərinə yazardım. Nə mənə? Ərək. Ərək. Ərək sözündən ərkin mask. Ola bilər, ərək yani hədəf. Gördüm ki, bütün mən bu cür sözlüklərin yerini dəyişəcəyim. Oxucuda çox ağır baskı olacaqdır ki, baba, bu mətni oxuyamıram, rəvanlayamıram. Biraz ona görə mən amac yazdım. Yoxsa bunun yerini ərək də yaza bilərdim ki, yerinə düşsün. Amma ərəki də başqa şeirlərimdə işlətmişəm. Gözəl dostlar, bu ərək sözün üstündə fikirləşək, gözəl sözdə işlətmək olar amac yerini. Mən, buyurun, o birisi paragrafa geçək. Mən də bir Güney Azərbaycan türkü olaraq yazqacı əlimə alıb ulusal qonular, yəni mövzular üzərində, yəni haqqında yazdığım Vətən Havası adlı bitigimi, yəni kitabımı öz gözəl Azərbaycan yurdumla saqidəyən türk ulusuma sunuram. Ancaq mənim bir duyğulu qoşar qoşuqçu, yəni dırnaq arası şair, yazımçı, yəni ədəbiyyatçı olmadığımı da burada vurulamaq istəyirəm. Tamam, burada sözlərin hamısını təqribən özləri məna elədilər, onun üçün mən burada durmuram. Buyurun, devam edək. Yurdumdan uzaq da, eləcə də yad bir ölkədə sürgün durumda yaşadığım sürəcində öz vətən özləmimi, özləm yəni həsrət, özləmimi, yəni həsrətimi, yurdum Azərbaycanın ikiyə bölünməsini, özəlliklə də ana yurdum Güney Azərbaycanda ana dilimiz türkcəsinin okullarda eğitim, yəni təhsil, eləcə də yazılıb oxumasına İran dövləti yönündən, yəni tərəfindən qadağa qoyulmasıdır. Davam edin, lütfən. Başqa yönlən, yəni tərəfdən,
Keçən 90 neçə il sürəcində Güney Azərbaycan Türk yurdunun Fars-faşist egemenliğinin hakimiyyətinin, yəni egemenliğinin hakimiyyətinin yürüttüğü yönetkisel sonucunda paramparça olmasıdır. Yönetkisel dostlar parantez arasında, dırnağ arasında siyasetler yazmışdılar. Onun için fakat bunu istedim deyəm, kalanların özleri de mənalı. Sürecində de bilirsiniz, yəni o mərhələlərdə, o geçimdə, o dövrədə. Buyurun, devam edin. Bunu eləyə bilirik, dönərgə də deyək. Dönərgə, yani zamanın geçtikdə dünya fırlanır, zamanla gedir qabağa, dönərgəsində də deyə bilirik biz bunu. Bəli, bəli. Tamam, buyurun, devam edin. Bu acımasızlıklar hər bir Azərbaycanlı, eləcə də məndə də bir ürək ağrısı olaraq xalqla vətənimdə bu gerçək gedişləri qoşuq biçimində yazdığım bitik, duyğusal, ha belə kökləşik. Kökləşik yəni klasik, kök salma. Klasik bir əsər, yəni o kök salıb qalar. Klasik bir şey heç vaxt ölməz, həmişə öz varlığını saxlayar. Kökləşik, yəni klasik. Biz ehtiyacımız yoxdur başqalarından söz borcu eləyək. Kökləşik, yəni bizim öz dilimizdə varımızdır. Ha belə kökləşik yazın, yəni ədəbi baxımından uzaq görünsə də, mən bu düzənli, dırnaq arası nəzmili yazıların hər bir dizə, yəni misrə ilə bölməcəsində, yəni bəndilərində ya bəndində öz düşüncələrimi ulusal türklüklə azərbaycançılıq duyusunu, vətənsevərlik düşüncəsini, düşündəmə, düşünbilim, yəni dırnaqarası fəlsəfi, yönətkisəl dırnaqarası siyasi, ekonomi, yəni iqtisadi, ha belə tüzəsəl hüquqi axılardan bu bitişdə bir yerə toplamağa çalışmışam. Tamam. Burada dostlar, burada biraz şey oldu, uzundur. O əslində ola dostlar çarşıbını elə bir cür eləyə biləydim ki, mən görümü eləyə bilsəm çalışaram sabaha. Siz səfədə bunu görə bilərsiniz. Yəni eləyə bilsəm əgər bunu bir cür eləyəm ki, siz səfədə görüb oxuya bilərsiniz bizimlə bərabər bu kitabı. Onda daha qabili şey olar. Yəni ölə bilirik, yaxşı görə bilirik. Təqribən hamısı düşüncələrimi ki dedilər, o düşüncələrimdən sonra əslində iki nöqtə var. Düşüncələr nələr haqqında düşünür? Onların listini yazıblar ayrı-ayrı. Ulusal türklük, Azərbaycançılıq duyusunu, vətənsevərlik düşüncəsini, bunlar hərəsi bir düşüncədir. Düşündəmə ya düşünbilim. Düşünbilim olur fəlsəfə. Yəni fəlsəfə sözü ki bir İslam'a gəlib de orada İslam'da fəlsəfə deyiblər adına. O sözün yerinə düşündəmə ya da düşünbilim. Yəni düşün elmi, düşünbilim. Gözəl sözdür bu tərkib. Düşündəmə, yəni o şey ki düşünürsən. Gözəldir. Yönətkisəl ilə ekonomi, ha belə tözəsəl. Bunlar mənim düşündüğüm məsələlərdir. İndi bunların nəsibində bir dizə. Dizə olur misrə və bir də düzənli, nəzm. Bir bu nəzm şəklində ya şeir şəklində, bir də bənd olanda da olur paragrafda. Onlar şəklində gətirirəm. Buyurun. Düzənli, yəni nəzmili, ki şeir nəzmili olar da. Nəzm olanda şeir olur. Nəsr olanda düz yazı olur. Düz olur, bəli. Bu düzənli nəzmili yazıların hər bir dizə, yəni misrəsində, eləcə də bölməcəsində, yəni bəndində, çünki şeir məmulən bəndi-bəndə olar, 5 misrəli, 4 misrəli, buna bəndi deyirik. Öz düşüncələrimi ulusal, milli türklük, azərbaycançılıq duyusunu, ehsasını... Tamam, eləmiyək, onları getdik, davam eləyək. Çünki sizin vəxtinizdən getir, mən ona zorlam. 5 dəqiqədə getir. Dünən iqtisadını dediniz ki, niyə ekonomi yazmışsınız? Mən fəlsəfini, siyasını, tüzəsəl hüququnun yeni sözlərini yazmışam.
geniş bir iqtisadda, yəni alıverdə çox bir geniş alandadır. Türk dünyasında buna bir yeni sözlük yaranmaqda. Əgər gələcəkdə yaransa, o qoyulacaq yerinə, amma bu gündə iqtisadı deyəndə bu alış-verişin çox böyük bir alanını öz içinə alır. Bu bitişdə toplamağa çalışmışam. Başqa hər bir yazılı yapıtda, yapıt yəni əsər, yapıtda əsərdə. Olduğu kimi mənim yazdığım vətən havası bitikdə də yanlış, yarımçılıq, ha belə çalışmazlıq, çatışmazlıqlarının olmasından arxayınam. Ona görə də bu bitikdə ola biləcək hər türlü yanlışla, çatışmazlıqları dəyərli oxucularla ələşdiricilərin, yəni tənqidçilərin tartışmasına buraxıb, gülər üz açıq beyində ola biləcək bütün qınaqları doğal, yəni təbii, ha belə gözəl bir qarşılama sayıram. Qınaq burada həmən qınamaqdandır gəlir, yoxsa bu taza bir şeydir? Qınaq, qınayır da, mən biri qınayıram, pis deyirəm. Qınamaq, tamam, bəli, ondan gəlir, tamam. Tənqid. Burada tənqid. Qınamaq da ola, dostlar, biraz bizim dilimizdə geniş mənada işlənir. Filan kəsi qınıram, yəni məhkum edirəm, danlıram, naraziyəm, beləsi mənada gəlir. Burada da elə o mənada işlənir, bir tənqid mənasında. Buyurun. Bu bitikdə yazdığım qonuların İran-Fars dövləti yönündən bütün ulusal uyğar, yəni milli mədəni haqlarından yoxsun edilərək ağır baskı ilə özgələşdirmə yönətkiləri ilə üzləşən Güney Azərbaycanlı türk soydaşlarıma yararlı olmasına, onların ulusal kinlərinin, yəni ruhlarının uyandıracağına inanıram. Ancaq vətən havası ulus içində çalınırsa, demək o vətən tezgec, quşqusuz, yəni şübhəsiz bir gün öz bağımsızlığını əldə edəcəyinə inanıb sözümə nöqtə qoyuram. Çox sağ olun, təşəkkür edirəm. 9-ı donduran ay, Bəhmən yazıblar, parantez arasında 1395-ci ildə bu müqəddəməni yazıblar. Təşəkkür edirəm, Eldar bəy, çox sağ olun, müqəddəməni buradan oxuduq 2 gündə. Əslində 7-ci səfiyə gəldik. Dostlar, gələn proqramda 8-ci səfədən davam eləyəcəyik. Eldar bəy, siz, mən əlan sizi 1 saat 8 dəqiqədir tutmuşum. İstərsiniz təklif aparasınız, buyurun. Siz gedə bilərsiniz. Bəli, mən da bundan artıq oturam. Buyurun. Allaha tapşırdım, sağ olun. Siz orada üstdən zərbi dəri vursanız, oradan çıxıb gedə bilərsiniz. Əlbəttə, dinləyicilərimiz bilsin ki, nəyə gedirəm. Yox, onu mən genədə açıqlayacağım onları. Yəni, bunu bildirdilər ki, niyə gedirəm, yəni o deyir ki, sənlər üstə oturmaq yaxşıdır. Mən Unur sütununu, yəni sütun füqərat əməliyyatı keçirmişəm. Döşürlərim icazə vermirlər, bir saatdən izahı oturam. Bəli, bəli. Onu hələ çox oturursunuz, 40 dəqiqə demişdiniz, 45 dəqiqə. Bu günləri mən sizi 1 saat 10 dəqiqə saxlamışam. Onun üçün siz təklif aparın, o zərbi dəri vurun, oradan çıxın siz. Mən burada davam edəcəm. Dostlar, təşəkkür edirəm yazarımıza sahib. İnsaf Əli bəy, sizdən bir rica edirəm. Yoldaşlarım mənə dün yazmışlar ki, yaxşı olar İnsaf Əli bəy bu yazıları nümrə ilə 1, 2, 3 qoysun ki, insan axtaranda bilsin ki, hangisine qulaq asıb, hangisine qulaq asmıbdır. Hə, o cür edirəm. O cür edirəm, indi bu əlan burada da yazmışdıq, 9-da baxsalar, Əşqəqada, Pini olan yazıda 2-ci bölüm. Dünənləri 1-ci bölüm idi, elə onda da yazmışdıq 1-ci bölüm, bugünləri 2-ci bölüm. Xeyr olsun, hər vaxtınız xeyr olsun, təşəkkür edirəm. Sağ olun, sağ olun, var olun, gecəz xeyrə qalsın, hər vaxtından görüşmək üzrə. Dinləyicilərimizdən, məni eşidənlər hamısından təşəkkür edirəm ki, zaman qoydular, birlikdə bu yazılı yazını oxuduq. Çox sağ olun, təşəkkür edirəm. Dostlar, sizlərdən hər hansı dostumuz istəsə bu kitabın buradan oxuduğumuzda, istəsə bu haqda danışsın, eləyə bilər ki, gəlsin, fəqət kitabın haqqında və burada gedən sözcüklərin haqqında başqa bir şey danışmırıq. Siyasətdən, əlbəttə ki, bunlar özlə siyasətdə o haqda olar, amma yəni
fakat kitapta yazılan, mesela bugün danıştığımız meselede her şey istese eliye birer şey gelsin ve beraber bunu danışaq. Mən güzel sözlüklər gördüm bu günleri. Qonağımız mən neçə səfə oxuduq? Bugünlər 4 səfə zədə oxuduq. Bəli, 4 səfə oxumuşuq təqribən. Dünən 3 gün əvvəlinə gəlmişdik. Bugünləri 7-nin axirinə can getdik. Yəni 5 səfə oldu əslində. Cəlib, 5 səfə oxumuşuq. Biraz sürətlə oxuduq. Mən o iki istirəm o deyil. Əslində mən tək-tək sözlərin üstündə danışmaq istəyirəm. Yəni, mən özüm bu kitabı tək oxusam, hər sözün üstündə duracağam, araşdırma yapacağam, sizlərdən köməklik istəyəcəm filan. Amma hörmətli və sayın ustadımız, kitab yazarımız, düşünürümüz oxumağı səlah görürlər. Mən də bundan gedəcəm. Mənim kütləmə çox-çox təsir buyur, dostlar. İndi o şeylərdən ki, mənə tazalığı çox idi. İcazə buyurun, mən qeydim elə bir də bir yarım sahasat bunların bəzi kəlmələrin üstünə. Özləm az işlədiruq, təəssüflə biz. Türkiyədə çox işlənir, gündəlikdə işlənir. Mən sizə darıxanda deyirəm özləm, həsrət, darıxmaq. Darıxmaq da türkcədir, həsrət də, özləm də türkcədir. Həsrət ərəbcədir. Onu gördüm. Özəlliklə, bevicə, farsça bevicə deyilir. Özəlliklə, xüsusən ərəbcədir. Bu o şeydir ki, burada mən gördüm, indi gözümə dəydi, baxıram, görürüm ki, oxul, mən harıncı, 5-ci səfə deyim, oxullarda, yəni mədrəsədə, oxul, okul deyirlər Türkiyədə. Onların xı olmadığı üçün, əlbəttə, gözəl bir hadisə də üz verdi keçən günlərdə, o da budur ki, Türk dünyasının ortaq alfabeti çıxdı. Türkiyədə də Atatürk'ün dövrəsindən, o inqilablarından birinin zərəli buyurdu ki, Türk dünyası qırıldı bir-birindən. Məsələn, Türk dünyanın hər yerində xı var, illa Türkiyədə xı yoxdur. Onu məsələn qeytərdilər yerinə, o yaxşı olacaqdı, xı işlənəcəkdi. Ərəb dünyasında da biz beləliklə bir bağlı olurduq. O da məncə önəmli bir məsələdir. Çünki biz birinci mərhələdə Türk dünyası birləşməsi, ikinci mərhələdə İslam dünyası birləşməsi bizə faydalı olacaqdı, gələcək nəsillərimizə. Bu batılı məmləkətlərin, millətlərin qarşısında ya Çinin qarşısında hər halda gələn qudrət Çindir, dostlar. Biz bunları görməliyik və siyasətlərimizi bugünün üstündə aparmamalıyıq. Əgər Çin bir dana qudrətə çevrilir, gələn 20 ildə Amerikanı geçəcəkdir, qətən gələn 5 ildə Amerikanı geçəcəkdir. İlla ki, Amerika bir, ora bir savaş, Çinin üstündə bir savaş apara ki, onu da inanmıram. Çünki Çin çox ciddi səviyyədə silahlanır. Hər halda, yəni istəyirəm deyəm ki, biz hətta Çin də çox güclü bir milləti də çoxdur. 2 milyarda yaxın cəmiyyəti var. Onun qabağında biz məcbur olacaq ki, güclənmək üçün bir deyişlər görürük. Hər halda, eğitim dostlar, eğitməkdən gəlir. Bizdə bu işlənmir təəssüflə. Güney Azərbaycanda eğitim sözü işlənmir, Türkiyədə işlənir. Ya Türk dünyasının bəlkə bəzi yerlərində işlənir. Mən bu son zamanlarda Türkmenistanın Üzbəkistanın zadan sözlərinə, bəzən xəbərlərinə qulaq asırım, dostlar. İndi sayın yazarımız dedi ki, biz məsələn Türkiyəyə getsək bir ayda türkcəni, oranı danışarıq, kamil rahatlaşarıq. Ya onlar gəlsələ bizə 15 günə. İnanın ki, turistləri mən görürəm, Türkiyədən gedirlər Təbrizə. 2-3 saatdan sonra Urmiyyədə, Təbrizdə, Tehranda türkcəni bizim kimi danışırlar. Bu çox şeydir, önəmlidir. Bizim dilimiz çox rahat bir-birindən. Mən məsələn deyirəm, özbəklərin türkünə qulaq asıram. Görürəm ki, bəlkə 3-4 saat qulaq assam, qulaqla onu anlar. Bununla belə işlidir, mənim türküm zəifdir, mənim türkcəm çox zəifdir. Bunu inan. Bu da bu. İndi gedim bir 5-ci səfədə tazaşdan baxıram. Sürət sözü dostlar, çox cəlib bir sözdür. Sürə içində. Sürə
Hətta sürmək sözü də bəlkə bundan gəlir. Bilmirəm əlbəttə, mən dedim sözcü deyiləm, amma bəlkə ondan gəlir. Yəni bir zaman içində bir hərəkət, bir varlıq zaman içində. Ki gedir, duran şey deyil. Hərəkətdə olan bir şeyə sürə deyir. Onun içində. İndi bu ola bilər, məsələn, 100 il olsun, 100 ilin içində olsun, ola bilər 10 saniyə olsun. Yəni sürədə, yəni bu içində olan zaman içində, amma hərəkətdə olan bir şey. Sonuç sözü, nəticə ərəbcədir. Bunu sonucdur bizim dilimizdə. Paramparça sözü çox gözəl sözdür. Paramparça. İkisi bir kəlmədir, arasına xətt qoyubdur yazarımız ki, bəlli olsun ki, bunlar biraz aralı yazmalıdır. Amma paramparça bir sözdür əslində. Bir cürə tərkibdir. Və bu, yəni darmadağın olur. Bir-birindən çox belə. Məsələn, fikirin ki, bir dənə çörək var. Bu çörəyi tikə doğrasan, cıqqılı. Buna çox tikə. İndi parça nədir olur? Parça böyük parçalar. Böyük tikələrə bölür. Məsələn, fikirin ki, bizi ustanlara bölürlər. Bu böyüklükdə tikə. Ondan sonra nə bilim, müxtəlif şeylərə bölüblər, getməyin bu bölülərə ki, dedim, biraz siyasətdən istəmirəm, burada danışaq çox məsələ, ağır sözü, ağır sözündən məncə gəlir. Məncə, dedim, mən dilsi, lüqətsi deyirəm, o ağır sözündən gəlir, ağırı da ondan gəlir. Yəni, bir şey bizim üstümüzdə var, ağırı, onu, o bizi şeydir, əziyyət verir. Hər halda ağrı özü əziyyət mənasındadır, dərd mənasındadır. Dediq dünənləri özünün səsi olmaz, amma o ən böyük qışqıran bir şeydir, ən böyük səsli bir şeydir. O cür ki, məsələn, adam onun səsindən qışqırır, bağırır. Bu da məncə gözəl. Gərçək bizdə çox az işlənir. Hətta bir dənə gül var idi, o gülün adı gərçək idi, onun yağında çəkildilər, bilər gərçək yağı. Amma Türkiyədə və Türk dünyasında ehtimalən gərçək həqiqət yerinə, vaqiyyət yerinə işlənir. Yəni, əvəzin ki, ərəbcə sözü gətirək, deyək, məsələn, həqiqət budur, deyək ki, gərçək budur. Bu, doğrusu budur. Varoluşu budur. Məsələn, bunları işlətmək olar. Ona görə deyirəm, dostlar, eləyə bilək, məsələn, bir dənə tim düzəldək, 4-5 nəfərə dostluq. Dedim, mən bu danışıqa zamanında mənim varım idi, belə bir dostlarım var idi, 2-3 nəfər idi. Mədrəsədən çıxardıq, danışıqdan, mədrəsə deyirlər hər halda Kanadada, elə onunla görə biz də burada mədrəsə deyirik. Mədrəsədən çıxırdıq, gedirdik, məsələn, evəcə, piyada, mümkündür 10 kilometr, 5 kilometr piyada gedək. O 5 kilometri ayrı bir şey danışmazdı. Sadəcə, məsələn, bir dənə lüğət dostum biri deyərdi, biz onun çalışardıq ki, onun ayrı mənaları gətirək. Çaşmasan bir cəm düzəldək ki, eyni belə, məsələn, biz dostlarla oturub danışdığında əvvəlcə deyək ki, klasik sözün türkcəsi nədir? Diqqət buyurun, klasik sözü ki, hər yerdə şey, ədəbiyyatda klasik hisslənir, musiqidə klasik hisslənir, siyasətdə, fəlsəfədə, hər şeydə bu klasik deyilər. Klasik yəni qədimi. Qədimi. Əski. O şey ki, insanlar onu çox uzun zaman işlədiblər. Ona klasik deyirlər. Uzun zaman, məsələn, yüzlər il o işlənirdi, millət onu qəbul edirdi. Məsələn, bizim bəzi kitablarımız klasikdir. Məsələn, deyək ki, bəzi şairlərimizin kitabları klasikdir. Mən inşallah bu kitabı qutarandan sonra, dostlar, əgər Allah ömür versə və imkanım olsa, dostların biri şeydə, Telegramda bir gözəl qrup açıbdı. Bu qrupun adı, mən icazə buyurub tapım, sizə əl yazmalı. Mən indi elə əl yazmalarım buradan tapsam. Bu əl yazmaları mən çox sevdim. Çünki dediğim kimi dostlar, mən besavadan türkcədə. Hətta Günas TV-də işləyəndə mən dostlara hey yazırdım, hamısına xahiş edirdim ki, türki kitablarını adlarım mənə verin, ya göndərin, mən onlara görə danışım. Həm də qədimi. Çünki farslar deyirlər ki, türki dilində kitab yoxdur ki. Mən istəyirdim ki, Günas TV-də bir proqram olsun. Orada fəqət kitapları, əski kitapları görə danışdım.
Amma dostlar köməklik eləmirlər. Amma şükür olsun, dostlardan biri, ya bir neçəsi, bilmədiyim üçün ki, bir nəfərdir, ya neçə nəfərdir, belə deyirəm. Bir dənə Telegramda bir qrup açıblar, adını qoyublar əl yazmaları. Mən çalışıram ki, o əl yazmaları səhifəsinə gedim, burada baxıram. Onu tapım və oradan sizinə bir orada cariq görmədim mən. Nədən isə bu kompüterdə bunları gedəndə çiçilir, bunları görənmirəm. Bu da görürüm, bunu gəldə bilərəm. Yox, yeçəltdim. Tamam. Bəli, yeçəldə bilirəm. Tamam, indi buradan geçsəm üstə əl yazmaları. Bəli, deyə bilərdim ki, şey deyil ya, o axtarış yerində axtaram da, gələ və oradan əl yazmaları tapam. İndi bir yolda da o qədər yetkəllikdir ki, çiçilləşmir, çıxırıq. Tamam. Mən burada bu əl yazmaları tapım. Burada istəyirəm ki, əl yazmaları. Ehtimalə bu fars deyil, ərəbcə yazılıqdır. Mən onu gedim, ərəbcə yazım. Bu kompüterimdə 5 dilin əlifbası vardı. Ona görə gəlirəm, bilmirəm hansını yazırım. Yaz. Cəhalət demirəm, qrupda çıxmışam, yoxdur. Tapanmadım o əl yazmaları nədən isə. Hətmən sonki günlərdə bunu taparam, görürüm niyə buradan çıxmışam, nədir olub buradan çıxadıblar məni. Orada indi dostlar gündə 50 ta 100 kitab qoyublar ki, o 50 100 kitabın PDF-in qoyur, calibdir və türkcə qədimi ya taza kitablar ki, mən orada görmüşəm qoyublar, məsələn 400 ilin kitabıdır. Gündə 50 kitab, 100 kitab qoyurlar ona. Yəni hesablayın ki, orada məsələn, mümkün 2000 cilt kitab var ki, bu qrupda qoyublar və hamı eləyə bilir, görsün bunları, bunların üstündə oxusun, danışsın və ya çap eləsin. Hətta dostumuz bunu qoyan hey yazır və xahiş edir ki, insanların imkanında olsa, hərəsi imkanlarında olan insanlar bunlardan bir neçəsini çap eləsinlər. Çap şəklində, yəni kağız şəklində kitabxanalarda qalsın heç olmasa ki, sonralar bunları aradan getməsin. Ola bilər bir zaman internetdə, məsələn, bunlar aradan getsinlər. Hət belə yazır. Mən indi ələn belə baxa-baxa gedirəm ki, görürüm bunu niyə tapa bilmirəm. O sevdiyim səhifələrdən biridir. Tapdım. Əl yazmaları niyə bu gəlmirdi? Məsələn, bu günləri buradan 12 dənə kitab qoyublar. Yad belə indi ələn baxdığım kitab Qissə-i Yusif adında bir kitabdır. 1164-cü qəmeri ildə yazılıbdır. 454 səfədə yazılıbdır. Mən bunu görsədən bilərəm, təəssüfənə. Qoyun görüm, görsədə bilirəm dostlar. Bu, bundan bir səfədə qoyubdur. Bilmirəm, görə bilirsiniz ya yox. Çaş dedim, eləyə biləm ki, mən bunu bir cür eləyəm ki, bu kompüterdən siz də mənlə bərabər görəsiniz. Məsələn, bunu yazıb ki, Hazəl kitabı Sittinə Əl-Bəsatin min Qissə Yusif əleyhissəlam və Allah li tərcüməti mənə Muhammed ibn-i Muhammed Əfəndi Əşşəhri billəti yəmuru rəhmətullah bəmuru ya rəhmətullah əleyh belə. Mənim indi bu əl yazmaları oxumağım çox
şey iftidat ama çalışıram bəzilərini oxuya bilirəm biraz azdan çoxdan. Əvvəldə biraz ərəbcədir yazırlar. Sonra hara getdi? Ha tamam. Tapdım. Məsələn biraz ərəbcə yazır ki o Allah'a həmd bi hədd və səna ilə yəd əvvəli xaliq kon məkanə və razıq ünsü canə layiq və səza oldur ki aləmi aləmiyan aləmi aləmiyani günüm ədəmdən olacaq kim ədəmdən səhra-i vücuda gətirib ibda-i ixtira etdi zəllə şənif və əzzə sultanı və əmmə ehsanı aləmi xəlq edib. Görürsünüz başlayıbdır, davam edir. Əlbəttə bu gedir, çox da gözəl yazıları vardı. Dedim, hey, fikir, mən bunu eləyə biləm ki, görsədən dostlar. Biz yavaş-yavaş qeydib bu kitabları oxumadıq dostlar. Türkümüzü güzləndirməliyik, bunların üstündə mübahisə eləməliyik. Məsələn, indi Sayın Eldar bəyin kitabından ya hangi bir kitabdan, hangi bir kitab olur olsun, məsələn, bir neçə lüğəti yazıb, bərabər onun üstündə onun anlamların, onun ona bənzər kəlmələri, ona bənzər mənalı sözləri, onun ziddi sözləri danışaq bir-birimizdən. Məsələn, mən Kanada'da, mənim bir nəvəm var indi, 7 yaşına keçir yol. Bu, İranda o şey ki, mədrəsələrdə bizə öyrədirdilər, ya danışqaqda öyrədirdilər. Məsələn, gecə, günüz bir-birini zidinədik. Məsələn, bu 7 yaşında uşağı öyrədiblər. Bunları çox rahatca başlar, çox rahatca. Yəni, məsələn, deyəndə filan kəlmənin zidinədir, forən deyir. Həm mənası nədir? Çalışır ki, onun mənasını tapsın. Bunun ayrı bir kəlmələr ki, bu mənada olsun. Biz də bunları oyuna çevirməliyik. Öz aramızda bunları dostlarla birlikdə timlər qurmalıyıq, bunları danışmalıyıq. Dedim, niyə? Çünki onda bizim söz dağarcığımız çox güclü olur. Eləyə bilirik ki, nə yazdı? Yazıb ki, nə yaxşı ki, onlar bir sayt açılıb, hər kəs ata-babaları oraya qoysunlar. Kitabları ora qoysunlar. Hər kəs atapları oraya qoysunlar. Gözəl, yəni indi bilmirəm, ataplar nə olur, o demaqdır bilmədim. Amma hər kəs hər nə kitab tapır, tapı qoysun. Bəli, gözəldir, yəni hər bu deyil. Dostumuzun dediqdə düzdür. Əgər bir gün, məsələn, hər nə dəlildən dolayı internet aradan gedirsə, bu kitablar aradan gedər. Onun üçün bunlar sap olmalı, fotokopi olmalı, qalmalıdır. Heç olmasa, mən çalışım bir 50 dənəsini kitablardan indirəm, amma 50 dənəsini məsələn print edəyəm, qoyam, bəli, məsələn 2000 dənə kitabdan 50 dənə neynər ki? Bir pul istir, adam oturab bunları print edəyə, zunkənə qoya, heç olmasa, saxlaya və bunlar sonra lazım olacaqdır. Kitab sözünə dostlar, kitab sözü ərəbcə sözdür, farslar namə deyirlər, bizdə bitik deyirik. Bu zahirən qədimdə mən bunu bu əsli mən deyirdim mən bitik məsələn birinci dəfə bitik sözün Cənab Rəhmani Fərin kitabında gördüm və hətta bir weblogu fikirlərim var idi adı bitik idi kitab satan zamanında ya bilmirəm dostlardan biri hər halda bu bitik kəlməsini orada gördüm deyirdim bəlkə taza bir kəlmədir düzəldiblər taza dostlarımız düzəldiblər amma sonra bu kitabları oxuyanda gördüm ki yox bitik orada yazılıb məsələn 400 il, 500 il, 600 il, 800 il bundan qabaq məsələn Azərbaycan ya Türk dilində yazılan kitablarda bitik yazıblar. Yəni bu da biz çox bizim zehnimiz irancılaşıbdır. Umaram ki buradan çıxar. Hər halda mən qeydim yenə də bu yazarımızın kitabından bir neçə kəlməni sürətlə keçdik mən onlara bir baxım. Gediş, gedişat, gedişlər gedişləri işlədi burada. Gediş yəni rəvənd farsca. Gediş yəni o hal ki var, o durum ki var, o vəziyyət. Qoşuq dedik şeirə qoşuq deyiblər. Biçim, form, vəziyyət, durum. Yazdığım da ki yazmaqdır, bitik kitabdır. Duyğusal hissi olmaq. Ondan sonra gələk aşağıda
Düşün bilim şeyin de çıkacak güzel sözüydü. Bunu sevdim. Düşün bilim. Düşün hem düşün hem de bilim el. Çok güzel bir tercihti, güzellikti. Düşününden bilimden felsefe anlamına. Düşün bilim ya da düşün bilimi. Belə de olabilir. Yani felsefe. Güzel. Töze sözü taza bir sözdü. Ben İngilizce'ni eşitmemiştim doğrusunu aktarsanız. Bu birimiz dəfədir ki, bu kitabda bu töze sözüyle rastlaştım. Üzbe yüz oldum. Qabağıma çıxdı. Açı sözü dönemleri izah elədim ki, zaviyyədir. Açılmaqdan gəlir və bağlanmaqdan gəlir. O da toplamaq. Bu haqqında danışmışam top sözündən, toplamaq sözündən. Top sözü də buradan gəlir, bir top yumuru deyil. Top əslində, dostlar, bir yerə bir nə qədər bir şeyi bir yerə toplamaqdır. O indi yumuru olsa olur top. Yəni bu şey indi top deyilir, adına ona deyilir. Yumuru olsa ona deyirik. Yapıt, yapıdan gəlir, yapmaq. Bizdə də var, Güney Azərbaycanda da var. Bəlkə çox işlənmir indi, amma yapmaq bizdə var. Güney Azərbaycanda da var idi, qədim işlənirdi. İndi buradan Türkiyə ilə Azərbaycan Cumhuriyyətində bundan çoxlu feillər, faillər falanlar deyir. Yapıt da olur əsər. O yapı sözündən gəlir. Yapıt olur əsər. Bitki çox kitabdır. Yanlış. Yanlış sözü dostlar. Məsələn, iştibah. İştibahın yerinə yanlış. İştibah əslində müştəbəh düşməkdir. Yəni, biz onu yanlış işlədik. İştibah oldu, yox. Mən deyirdim ki, farslar bu fars dilində olan kəlmələr ərəbcədir. Əslində ərəbcədir. Amma ərəblər olaraq biz dediğim İranda işlədilən mənada işlətmirlər, bilmirlər. Deyəndə deyir, yox, başlat bura. Mən bəzi dostlar ərəbcə burada elə Telegramda ərəb qrupları var, WhatsAppda ərəb qrupları var. Onların yazılarını oxuyuram, xüsusən Misrilərin yazılarını oxuyuram. Bəzən bu İranda işlədilən ərəb sözlərdən bir cümlə düzəldirəm, qoyuram ona, görək nədir. Dostlar görürsə ərəb qruplarında deyirlər bu nə mənədir, nə yazmısan, nə istəyirsən. Görək gedəm oturum orada, təsvir edirəm ki, nədir? Deyirlər yox, belə işlənmir ərəbdə, belə bir şey yoxdur. İranda fərqli işlədilər, fərqli anlamda işlədilər. Hər şeyi dəyişdiriblər əslində. Mühtəvasında çıxadıblar, tərs ediblər. Yanlış o iştibahın yerinə yaxçıdır. Yarımçılıq. Bu da gözəldir. Yar sözü haqqında mən danışmışam. Dostlar, yar sözü farsça deyil. Fars ədəbiyyatında çox işlənir. Yar sözü türkcədir və bunun çox geniş dairəsi var türkcədə. Çox geniş işlənir. Yarım da onlardan biridir. Yar, yarım. Yarmaq özü bizim şeydə bir şeyi ikiyə bölsən, buna yarırsan. Sən ağac ola filan, ki, bərk ola, onu bir-birindən ayırırsan, ona deyirik yardım. İndi əgər bir dağ bir-birindən ayrılıbdır, vəsətdə bir dərə açılıb, ona yarırqan deyirik. Ərz eləyim. Əgər, məsələn, bir şeyi, məsələn, bir dana qapda su var, itirik, yarayacaq. O olur yarı. Məsələn, Farsda siz bunu görməzsiniz. Farsdan gəlməyibdir yar sözü. Mənim yarım. Şəhriyarında şeiri var ha yar haqqında gözəl, yar, məşuqə məsələn bu farsdan gəlməyib bu türkdən gedib farsa ya farslar işlədirlər mənim yarım, yəni baxın məni yarıya bölüblər əgər baxın biz türk kimi aşıq olsaq xiyanət eləməsək bir-birimizə bir-birimizin bir-birimizdən ömür boyu istəməsək ayrılaq, vəfalı qalsaq bu olur bütün deyirik ki, mən yarıyam, o da yarıdır. Naqis o. Mən o zaman bütünləşirəm ki, yarımı da tapam, ikimiz bərabər bütünləşək. Bilirsiniz, yoldaşımız olur, amma yoldaşımız yarı olmur. Diqqət buyurun, heç vaxt o bizi kamil eləmir. Amma o zaman ki, birini sevirik, o da bizi sevir. Vaqən, ürəkdən bir-birimizi istəyirik, bir-birimizdən dərdinə, qəminə şərik oluruq, şadlığına şərik oluruq, bir-birimizə xiyanət eləmirik, bir-birimizin yanında durmuşuq, evlatlarımız biri olur, ona deyirik yar. Və mənim yarım, bütünüm. Onunla bütünləşirəm. Yarımçılıq da onun şeyidir. Əgər, məsələn, tək olan, boşananda yarımçıl olur. Bütünləşmirəm. Bir şeyi iştah, ya bir şeyi, hər nəyi yarıdan biraz azaltsaq olur yarımçıq. O gözəl sözdür.
Çok güzel. Ben sevdiğim sözlerden biri bu değil. Çatışmazlık. Çatışmak, dostlar, aslında çatışmak çatışmak dostlar. Neçə dənə mənası var, amma hamısı gözəl bir-birinin üstündə. Qədim tüfəkləri ya silahları bir-birinə belə başlarını qoyardılar, bunu çatma deyərdilər. Qaşlar gəlib bir-birinə yapışsa, ona çatma deyərlər. Ondan sonra gözüm necə güzel şeylər var. Yəni bu dili necə biz satmışıq Fars dilinə. Əgər iki nəfər bir-birinə savaşa, bunlar ayrı idilər, bir-birinə getdilər, ona deyir, çatışırlar. Əgər bir dana yükü, bir şeyi götürək, birinə yerə qoyaq, bir şeyin üstünə qoyaq, ona deyir, çatmaq. Məsələn, yükü götürürük, qoyuruq maşına, deyir, çatdıq, yükü çatdıq. İndi heyvan olsun, ya maşın olsun, hər nə mənə soruq, onu çatırıq. Çatma özü, çətmə də var, əlbəttə, çatma da var. Çoxlu, yəni bunlar of, mən nə gözəl olar dostlardan biri bu konuda gəni ola. Bir tane cavan dostumuz vardı, fikir edirəm ki, Amerikada yaşır, fikir edirəm. O da bu haqda çox ciddi işlir, gözəl kəlmələrin tapır və onların üstündə atıqlıq gətirir, farsların boşluğunu çıxadır. Çox sevirəm onun da. Arxayın dostlar, arxayın, arxa çıxmaq, arxa, himayət mənisindədir. Arxa budur, bu mənim arxam. Dalı tərəfə arxa deyirik. Hər şeyin dalısına arxa deyirik. Arxalıq dediniz bu, arxa. Bunun adı qədim buna arxalıq da deyərdilər. İndi xod deyirlər, əlbəttə xod deyil. Bilmirəm ya buna xod deyirlər, mən əsə bilmirəm. Yəni bu harası xod ya nəmə nə? Biz çırağın xodunu verərdik, işığın xodunu verərdik, istinin xodunu verərdik. Yəni bunu biraz çoxaldardık. Bunun harası xoddur, mən orasını bilmirəm. Və hangi dildə orasını da bilmirəm. Amma bəlkə də elə xod, məsələn bunu üstündən giyirik, ona görə xod deyirlər. Yəni üstünə bir şey çoxaldırıq. Bəlkə o anlamdadır. Yəni kürsədir, xod. İndi koddakı, əsən bilmirəm, farslar niyə kod deyirlər, onu bilmirəm. Amma indi arxa hər o şey ki, bir şeyin dalı tərəfidir. Bizə tərəf deyil yəni. Bizə tərəf olmayanı olur arxa. Məsələn, indi mənə tutum ki, bu kağızı tuturam, mənə tərəfi yazılır, bu tərəfi, sizə tərəfi, arxa tərəfi ağzdır. Bura ağzdır, bura şeydir. Buna arxa deyirik, dostlar. İndi arxa, mənə arxa çıxır. Yəni, himayət edir. Himayət burada mənim dalımda durub, bir himayət edir məndən. Arxa çıxmaq. İndi arxalandım. Yəni, himayət qazandım. Məndən himayət elədilər. Himayət sözünün yerinə, poştibani sözünün yerinə arxa. Eyni halda bunun arxayın sözü gəlir. Yəni, arxa nə demək? Dedik, dalı tərəfdə. Hər bir şeyin bir üzü var, bir arxası. Deyir ki, üzü ulandı, o da vardı. Amma arxası. Arxa sözü dostlar. Əgər siz yanınızda olanlara etimad eləsəz, güvənsəz, güvənmək etimad. Etimad ərəbcədir. Siz əgər yanınızdakı insanlara güvənsəz, onlara arxayın olursunuz. Yəni, deyirsiniz ki, onlar mənim arxamda durublar, mən onlara güvənirəm. Bu da arxayın oradan. İndi arxayınam, yəni mən güvənirəm. İnanıram. Hər türlü, türlü, yəni hər cür, tür, bəlkə d-dan yenə gəlibdir, dostumuz tozlik verdi yazarımız, d, çox yerdə biz bunu bilirik ki, d, türk dilində çox vaxt çevrilir, olur, t, ki da olur, məsələn, h, diyol. İndi, türlü, yəni cürlü, cürbəcür, rə, çox bu şey olana deyirlər ki, yanlış dedim, onu danışdıq, çatışmazlığı da fikir edirəm dedim, dəyərli, ərzişli, qiymətli bunu oxudu. Oxucular da, gələ bilirik, ələşdirici. Ələşdirici, yəni tənqid edən. Tənqid ərəbcə nəqd sözündəndir. Nəqd elə, deyirik, bir nisiyə var, bir nəqd var. Tənqid də odur. Yəni, biz bir şeyin oxuruq, onu
nəqd edirik. Yəni nə mən qorq olduğunu açıq. Mən belə düşünürəm. O nəqd oradan gəlir. Amma ələşdirmək ondan yaxşıdır. Ələşdirmək. Ələşdirmək əldir. Bunu o zaman ki, beləsi edirik. Əlləşdirirük. Əlləşdirirük. Yəni güc gücə verib o gücləri orada bir-birinə şey edir. Amma heç birisi o birisini yıxmır. Diqqət buyurun. Tənqid ilə şeyin ələşdirin fərqi var. Ələşdiridə siz o adamdan güləşən kimi bir iş görürsünüz. Əlləşirsiniz. Ələşdirirsiniz. Amma hətta ələk sözündən gəlsə, məsələn, gəl, belə əlirsiniz. Ələmək. Bəlkə hətta o sözdən də gəlsə, yenə də yəni bunun aşqalı ilə doğrusunu ayırt edirsiniz. Ələşdirməkdən olsa, yəni bununla güləşirsiniz, amma yıxmırsınız. Baxın, bu da gözəl, tənqidçi, gözəl sözdür məncə. Dartışma dara çəkmək sözündəndir, dar sözündəndir. Dar, bilirsiniz, yəni bərk, möhkəm, çox şey çəkilmiş, tir. Məsələn, ipi bir soğuk bəhsəsə dara çəkdir. Yəni də bunun məsələn, dar deyə, yəni çox zor deyə. Zor da güc çox ağrı olsa bir şeyinsə o dara çəkilir. Hətta o dar ağacı ki vardı, orada o Allaha uzaq eləsin. Amma o dara asılan dar ağacdır, o dar ağacıdır. Yəni nə mənə bir şeyi dara çəkirlər. Yəni çox zorla onu bir-birindən ayırmağa çəkirlər, amma qırmırlar. Buna deyirik dar. Yəni zor çox gələndə bir şeyə dara çəkilir. O əlbəttə çəkəsən də. Onun üçün də o dar ağacı deyirlər, o adamı istirlər, amma qırmırlar boynunu, amma onu çəkirlər. O ağırlıq düşür, ona fişar gəlir. Ona da deyirlər dar ağacı. Dartışmaq da buradan gəlir ehtimalən. Yenə o ələşdirinin bir şeyidir. Bu, yəni çəkişmək. Hey çəkirsən, sən çəkirsən, mən çəkirəm. Buna da dartışmaq deyir. Sən də çəkirsən, mən də çəkirəm. Dartışmaq iki tərəflidir, bir tərəfli deyil. Ələşdirirsən iki tərəflidir, dostlar. Nəqd bir tərəflidir. Nəqd sözündə bir tərəfdir. Yəni mən oturmuşam burada nəqd edirəm yazarımızı. Tərəf yoxdur, o birisi tərəf yoxdur. Ələşdiridə iki tərəf var. Dartışmada da iki tərəf var. Bizim dilimizin burası calibliği budur ki, bizim çoxlu işlərimiz fərdi və fərdi deyil, cəmidir. Onun üçün baxsız məsələn hər fiilimiz cəmə çevrilir. Cəm nə oha? Yəni fiillər iki tərəflidir. Yəni həm mən dartıram, həm o dartır. İndi dartmaq bir də var dən dartırıq. Dəyirmana dənə aparırıq, verirdik dartırdı. Əzirdi. O mənada da ola bilər ki, yenə. Yəni orada da iki dənə daş var. İki daşın arasında dən qalır, o əzilir. Lazım olduğumuz vəziyyətə gəlir. Dartışmaq, hətta dart o mənada gəlsə, dartmaqdan da gəlsə, o mənaya gəlir. Mən fikirləyirəm ki, genetikdən onlandır. Orada da fikirdə qalır, zorda qalır və bölünür. O hər nə ki var, o bölünür. Gülər üzlü çox gözəl dedi. Necə ki, pis üzlü dedik, gözəl idi. Orada işlətdi, pis üzlü. Gözəl üzlü də çox gözəl şeydi bu. Gülər üzlü, gözəldi. Açıq beyinlə. Açıq beyin özü gözəl tərkibdir. Baxın, məsələn ki, bu zehni baz. Farsca deyilər, bu zehni baz. Buğdanı dartmaqla doğrudur. Sağ ol, sağ ol. Hə. Elə həman mən də oradan dedim. Bəlkə bu dartışma... bəlkə elə dartmaq sözü həm dar ağacına tərəf dedim, o da dar, orada da dar olur. Hətta bu dart işi deyilir, ha, dart oyunurlar idi, atırlar belə bir ox kimi bir şey gelir divarda o dairənin içində şey gelir, dart. Bəlkə o da ondan gəlir, bilmirəm. Mən dedim, söz deyirəm, təəssüflə, bununla belə ki, yavaş-yavaş marağım bu elmə çoxalır bəlkə, amma şeydir, yəni bu sözlərin dibinə getdikcə kef edəcəm. Mənim bir saygılı dostum var, çox hörmət bəslədiyim bir şəxs idi. Dostumuz Oğuz bəy Türk cənabları. Onun təxəssüsündədir əslində bu. Yəni türkçülük oxuyubdi, türk dili oxuyubdi. Fəlsəfə oxuyubdi. İngilisi gözəl, Kürə dili bilir, türk dili bilir, ərəb dili bilir, fars dili bilir.
bunlar mendildiğini bilir. Ve bir tane sözü görürsünüz ki onun cedir riçte içine. O hangi dilden ne olubdu, hangi dilden haraç edibdi. Çok güzel. Ben bu elm güzel bir şeydi. Sevdiğim bir şeydi. Oynamak eyni halde, mübahisə etmek. Bəli, bəli. Bəli, Eldar Bey doğrudur. Ərz edeyim ki, açıq deyinlə. Bu açıq deyin çok güzeldi. Çok insanlar divar beyindi, daş beyindi, dəmir beyindi. Yəni, bunların beyni elə bir dəfə bir şey tutup da o deyil. İnsan açıq deyil, insan daş beyin olmamalı. İnsan beyni bağlı olmamalı, beyni pərdəli olmamalıdır. Beyni açıq beyin olmalıdır. Xüsusən millətinə görə, xüsusən dilinə görə, tarixinə görə. Təəssüb çox pis bir şeydir, dostlar. Təəssüb çox pis bir şeydir. Amma bir neçə şeyə təəssüb olmasa ən pis bir şey odur. Millətinə, dilinə, vətəninə, hakimiyyəti yox, dövlətinə. Dövlətinə təəssübün olur. Adamlar gələr gedər, şahlar gələr gedər, rəis cumhurlar gələr gedər. Bu fəsad mən dərdimə dəyməz. Tamam, 4 il, 10 il, 20 il, 50 il, 100 il ölüb gedəcək. Ən böyük uzun ömür eləyən şah Nasiruddin Şahdır, öldü getdi. Amma dövlət, dövlət, yəni o torpaqları idarə edən bütün güclər dövlət. O dövlətə təəssübün olacaq. Lazım olsa, diktator olsa deyəcəksin, tamam, diktatordur, amma mənimdir. Qalsın, qalsın. Necə indi farslar baxın, farslar 100 illik diktatorluğundan yaşırlar, amma deyirlər, bu bizim dövlətimizdir. Və saxlamağa çalışırlar və onu değiştirmeye çalışmırlar. Əldən ələ keçmağına. Şahdan Xümeyniyə, Xümeyniyədən Xameneyə, Xameneyədən məsələn Pəhləviyə, Pəhləvidən Səhləviyə, bunu keçsin, Səhləviyə, Məhləviyə keçsin, beləsin. Onlar istəyirlər fəqət müzahid falan. Bəhman bunlar gətirin, bunların əlində olsun. Amma bunların olsun. Amma diktator olur. Hamısı diktator. Biz isə dövlətimiz diktator da olsaydı bunu saxlamadıq. Niyə? Təəssübümüz yox idi. Dövlətimizi əldən verdik. Ondan sonra qətli andı ki, başımıza gəlibdi. Ondan sonra hər şey başımıza gəlib. Budur ki, biz heç sadada təəssübümüz olmasa millət, vətən, dövlət. Türk milləti fərq edilməz. Türk milləti deyəndə dostlar, mümkündür mən Türkmenistan'a heç ömrümdə getməyəm. Mümkündür məsələn, o birisi Türk dövlətlərinə getməyəm. Amma ya Türkiyə, ya o birisi, ya birisi. Ya Azərbaycan dövləti, Güneybə Azərbaycan, məsələn, mümkündür mənim ömrümdə dövlət olmayan. Məsələn, mən sabah öldüm, dövlət vurulmadı. Amma təəssüf. Bizimiz olsun o Tataristandakına, Türkmenistanlıca, Özbekistanlıca, bunlara təəssübümüz olsun. O bizim dövlətimizdir. Her ne desez deyin, o Türk'dür. Aha, Türkiye'nin bir tane seriyalı var idi, ben onu çok sevdim. Kurtlar Vadisi. Dostlara da təklif edirəm, dostlar bunu. Bu seriyala baxın. Selamlar, saygılar, değerli dostlar var, olasınız. Sayın Hidayet Məlim, çok sağ olun, teşekkür ederim aziz Hüseyin Bey. Teşekkür ederim. Orada deyir ki, teröristler var ama benim teröristimdir. Yani o teröristi düzdü mene de zarar vurur. Ama ben onu tanırım. Eğer onu elimden versem, geçse bir ayrı terörist getirseler bu haricəliler, ben onu tanımayacağım. Dikkat buyurun. Çok önemlidir. Bu dövlət mənim dövlətim olsun, amma diktator olsun. Ya dostlar bunu düşünmürlər. Dostlar deyirlər ki, yox, demokrasi önəmli. Əslən, demokrasi önəmli deyil. Dövlətin olmasa demokrasin olmaz. Dövlətin olsa 50 il sonra, 100 il sonra, 200 il sonra dövlətin demokrasi olar. Amma dövlətin olmasa aradan gedərsə. Nə demokrasisi? Aradan gedər. Hər şeyin aradan gedər. Və bu günləri dayanmadığın üçün zülmün qarşısında da bu günlərə dayansaydın 100 nəfər ölərdi, sabahlar 10 min nəfər öləcək. Dostlar, diqqət edin. Bu sözü mən Əhməd bəy Obalı cənablarından eşitdim. Bəhs edirdik. Dedi, əgər biz məşrutədən sonra Şeyx Məhəmməd Xiyabani zamanında hükumətimizi qorumaq üçün 1000 dana ölü versəydik, 1000 dana. Ondan bu yüzə verdiğimiz ölülərin heç birisini verməyəcəkdik.
Əgər pişəbəri zamanı pişəbəri qalsaydı və onun yandaşları qalsaydılar, təslim olmaq yerinə silah götürüb savaşsaydılar, mümkündür 10 min nəfər ölü verirdik, amma dövlətimizi quruyduq. Və neyi? Da oradan bu yüzden o 25 bin nefer, 30 bin nefer ki öldüler. O onlar bin nefer ki tebkid oldular. O onlar bin nefer ki vətəndən bir dərcin düştüler. O onlar bin nefer ki o cündən bu cündən dadıqahlarda, nizami dadıqahlarda, məhkəmələrdə, inqilab məhkəmələrində ki, həmən nizami dadıqahdı, qanunsuz məhkəmədir. Da, nizami dadıqah yəni qanunsuz məhkəmə, inqilab məhkəməsi yəni qanunsuz məhkəmə. Qız neçə il inqilabdan geçir? Hələ deyirlər inqilab məhkəməsi. Ola nə inqilabı? 45 il geçirdi. Yox, o nizami məhkəmədir, qanunsuz. İnqilab məhkəməsi yəni qanunsuz məhkəmə. Yəni orada heç qanun yoxdur. Orada bir dənə qazi var, bir dənə də şey var. İdarə ittilaat var, ya polis var. O gələcək, deyəcək ki, bunu budur, öldürün. O da deyəcək, bu. Yəni hökmü onlar deyirlər, bu verir. Yəni bölüklər. Mən deyəcəyəm, sən verəcəksən. Bizim təəssübümüz olmalıdır. Vətən, dövlət, millət, ırk. Bax, bu ki, mənə nəcatpərəst deyirlər, bundan qorxmayın, dostlar. Sən nəcatpərəst olacaqsan, sən türkçü olacaqsan. Sən niyə nəcatpərəst olmayasın, sən farspərəst olacaqsan. Sən əgər öz milləti, öz qanından olanları qorumayacaqsan, kimi qorumayacaqsan? Bəzi bizim dinimiz insaniyyət. İnsaniyyət əvvəl öz itindən başlar. Cəhalibdir, bizə elə edirlər ki, bizim insanlarımız deyir ki, familiyyə ilə gəl gəl eləmə, familiyyə ilə evlənmə, familiyyə. Olur mu? Kimi ilə, qəribə ilə. Bu düşüncə bizi bu çıxadır ki, biz Türkdən qaçarıq. Niyə bizi belə eləyiblər? Çünki onların mənfəətləri buradadır. Qarşılaşmaq, dostlar. Qarşı o tay. Qarşıda, o tayda. Bu bizim kətlərdə işlənərdi. Qarşıda durubsan nə deyirsən? Yəni o tayda durmuşsan nə deyirsən? O tay mən durduğumun qabaq tərəfi olur o tay. Qarışlama qarış bir də bilirsiniz bu bundan bir şeyi ölçsək buna da deyirlər qarış. Bundan ölçsək buna da deyirlər qarış. Qarışlama yəni, bununla belə ölçürük. Qarşılama, burada indi biraz orada dəyişdir. Yəni, o, onunla qarşı durmaq, onun qabağında durmaq, onun qabağına qaçmamaq. Həm qabaq sözüdür bu, həm də qarşıda bir güc var. Güc müadiləsi var, dostlar. Qarşı durmaqda güc müadiləsi var. Onun da gücü var, mənim də gücüm var. İndi kim kimi yıxacaq o bəlli deyil. Amma qarşı durmuşuq. Yəni qabaq-qabağa durmuşuq. İki dənə bokser kimi durublar qarşı-qarşıya. Boksda, o ringdə. İndi hangisini vuracaq o meydanda bilmirəm. Amma qarşıda durublar. Güclər bəlli deyil. Əgər güclər bərabər olsa, okey. Bərabər olmasa biri yıxılacaq. O da qarşıda o şeydi. Oradan gəldim. Uyğar sözünü dedik, çox gözəl bir şeydir. Uymaqdan gəlir bəlkə. Uyğar, bilmirəm. Mən dostlar bunu demədilər. Mədəniyyət, təmədün. Dostlar, təmədün və mədəniyyət ikisi bir sözdür. Kökləri birdir. Mədəniyyət yəni şəhərçılıq. İndi şəhərçılıq. Dedim, geçən ki, danışıqların birində İsrağa günü danışdıq. Bu kitabın özüm tək oxuduğum mərhələsində. Dedim ki, mədəniyyət dediği söz taza bir şeydir. Yəni, bu şəhər, şəhər dediği söz, şəhər sözü taza söz. Yəni, məsələn, keçən maşin buxar çıxandan sonra, bir də bərqi, deyil, son bərqi çıxandan sonra, bu ikisinin birləşməsi ilə bir toplumlar çox yekəldilər və bu ikisinin üstündə çox aldılar. Niyə? Çünki bərq gəldi, eləyə bildiniz, uca saxtımanlar tükəsi içində oturası qərarlıq olmayan. İş kərxanalar buradan, bununla, mədəsqahlar bununla işləyən. Bir də o buxar maşını gələndə texnoloji gəldi, sənət gəldi. Xaricəllər orada işləyəcəkdilər, bir yerdə onun yaxınlığında yaşayacaqdılar. Bunun üçün yavaş iş, əslində şəhərlər modern sənətin, yəni sənət və bərqin, ki ikisi sənət olur,
bunların lazimesiydi, toplantısıydı. İnsanlar burada işlemek için geldiler yakında, onun da yakınlığında, işledikleri yeri yakınlığında oldular. Bu tohaldı oldu şehir. Şehir buradan yoksa dedik, Mao'nun inkılabına kadar hatta indi de fikirlerim ki Hindistan ve Çin'in, indi bilmirəm elbette, eləyə bilir çıxadır, Google eləyə çıxar. Məsələn, Çin'in fikirlerim ki %55-60'ı hələ feylən kətlərdə yaşadılar. Mao'nun zamanında %90. Hindistan'ın indi de fikirlerim ki %70-80'ı hələ kətlə yaşır. İran Mehmet Rıza'nın sonlarına kadar 156-157'ye kadar 80-70% İran'da yaşayan insanlar, İran adlı siyasi varlıkta yaşayan insanlar kentte yaşırdılar. Medine sözü kent sözüydü. Yani bir yerde toplanan bir insanlar, toplu şeklinde yaşayan bir insanlar. Çadırın götürüp uzakta tehcanına yaşamırdı, çölde yaşamırdı. Belki aileyle, bir neçə aile bir yerde yaşayan, ona deyirlər medeniyet. Oradan temeddün de eyni onun yarattıkları, temeddün o toplumun yarattıkları bir şeye ve yaşadığı bir şeye deyirlər temeddün. Bunu da yine ben burada böyle bir tarif verdim temeddünle. Dostlar, bu tarifi menden alın. Menden sonra fikirlerim ki hiç işlemeyin. Ağır baskı, ağır bir ruh, yani çok güçlü, çok yüklü, ağır hala bilirik dedi, o şey ki zor çatmır onu saxlamağa, onu saxlamağa zor çatmırsa ya zor verirsen bir şey saxlamağa onu ağır diyor. Ağır baskı, baskı özü yani basmaqdan fikar, zor, baskı özü, baskul da yadı zorsa işlenirdi, baskul. Baskul sözü olur ne mene? O ağırlığı ölçen, o basıncı, basmağı ölçene deyil, o baskul, yani o basmağı ölçür. Özcəleşmeni bayaqları dedik, nədir? Özcəleşen, bu da gözəl sözdür, dedim, ben bunu dedim ki, öz sözündən gəlsə, öz yani kod, farsa, özü, özlük. Özcəleşen yani özü, özü özünə dönen, özü olan, özcəleşen. Cüneyi yazabildi. Elbette üzleşen olsa fergin olur. Özleşen ben bunu okudum. Soydaş, soy dedik necattı. Soydaş yani onlar için bir soydandılar. Necattandılar. Yararlı. Yar sözünden burada bir tane yarar yalı düzeldikler. Türkiye'de işlenir. Yararlı. Yani faydalı. Yar sözünden düzeldikler benim nezerime gelir. Kim sözünü çok sevilen dostlar ruh yerine. Bunu birinci defa da danıştık. Tin sözü. Bizde de işlenir. Tinətin pisti, yaxcı tinətlidir. Tinəti gözəldir. Biz bunu işlədirik. Həm on sözündən, bunu da bunu dəstəli tığına mən görmüşdüm dostlar. Tinət sözüm. O şeylər ki dəstəli tığına yazılır dostlar. O türkcə deyil, ərəbcədir. Farsda da o cürdür. Hətta qədim yazarlar. Bir tane qayda qoyublar. Hər o söz ki başqa dildən Türkçe'ye ve Arap ve Farsça'ya gelirse dəstəli tığla yazılmalı, dəstəli zığla yazılmalıdır ki belli olsun bu dilin özünün değil. Onun için mesela Tehran sözü dəstəli tığla yazılardı. İndi çevirirler ki bu bizimdir. Fars değil, o bellidir. O Türkler oranı güzellikler. Adı Tehran'dır, dəstəli tığlandır. Yani ki Türklerin torpağı. Tehran Farsların torpağı değil. Niye? Çünkü adı da belə türküdür. Hatta fikirlerim, mesela bunu aktarıp tatbağı olur ki, acaba bu təhər sözündendir. Təhər. İndi bu təhər sözü benim yadıma indi düştü. Bunun aktarıram, o birisi şeylerin taparam. O birisi versiyonların, işlehlerin, sözlerin taparam. Bu sözden ayrılan sözleri taparam. Ama fikirlerim, Tehran oradan değil. Tehran'ın əslən dəstəli tığı olması görsədir ki, bu fars değil. Bu birinci qayda. Görsədir ki, bu türkdür. Ayrı dildən gəlmədi. Hangi dildən? Türk dilindən. İkinci, buranı əslən düzəldən hakimiyyət orada şəhər yox idi. Orada kət yox idi. Tehran'da, Tehran adlanan yerdə nə şəhər var idi, nə kət var idi. Oranın yaxınlığında bir yer var idi. Adını deyirdilər. Orada bir tane da İmamzadə var. İndi ya bunu adını tap. Bir tane da məcəlləsi vardı. İdarə İttilaatını idi. Mən orada gilə düşdüm.
Səttarxanın da qəbri oradadır. Dostlar, köməklik eləyin, oranın adını deyin mənə. Səttarxanın da qəbri oradadır. Bir də yaxınlığında bir neçə kət var idi ki, indi adına deyirlər Ləvasan, nə bilim, Rey, Aysavul, Rey, Rey şəhri, Əhzən. Rey, Tehranın yaxınlığında bir kətdir. Tehran deyil, Tehran deyildi. Ora indi də Tehran deyil hətta. Kərət var idi, o indi Tehranın dağlarının ətəyində bir iki kət var idi. Onlara deyirdilər ki, Şah Abdülazim, bəli, orada o şeydir, İmamzadaş deyirlər, o oradadır, bəli, Reydən, doğrudur. Bəramin çox uzaqdır, yəni Tehrandan çox uzaqdır. Yox, Tehranın özünün üstündə şumalda, bu çünki Venincək deyirlər, nəmənə deyirlər, onlarda bir-iki dənə kət var idi, kət. Və əslində o kətlər də Türk padişahlarının həm qoruqları idi, qoruq, həm də ki, nə deyərlər, yayaqları idi. Yəni, hava isti olanda gedərlər, o dağın dibindəki evdə qalardılar. O dağdakı evdə qalardılar. Yəni, o bölgədə o şəhri yaradan, şimdi adına Tehran deyirlər, Tehranı buzurcudan danışmır. İndi ki, adına Tehran deyirlər, o da danışmır. Tehran bizim dədələrimiz, şahımız və onun ordusu qurublar. Orada yaşayıblər, oranın adını qoyublar Tehran və sonra yavaş yavaş, bu Tehran yavaş yavaş zaman içində yekəlibdir. Xüsusən, ikinci Pəhləvi dövründə bunu yekəlibdir. Və hər o şey ki, türklərin əsəri də aradan aparıblar. O cümlədən, onun dövrəsində divar var idi, onu aradan aparıblar, xəndək var idi, onu aradan aparıblar, neçə dana taxt var idi, neçə dana böyük mərkəzlər var idi, hamısını aradan aparıblar. İndi, deyək ki, orada 200 dana müstəmə, yəni böyük yer, məsib kimi, qax kimi filan var idi. Onları çevirdilər. Məsələn, qəsr şahın, qəsr qaxın, qəsr adı qəsridir də, yəni şah, qax. Kəlməndə deyim. Yol icazəzlə çıxım görürüm ki, kimdir Zəhvran. O soy məsələsində dedik ki, dostlar, soyumuzdan həmişə dumbarıq yanında, ondan sonra çalınmaq itində çalınırsa, ancaq vətən havası ulus itində çalınırsa, çalmaq, məsələn, təbili çalırıq, qapını çalırıq, çalmaq, döymək. Amma bu döymək ki, səs verə. Yumruqla döyməğə çalmaq deyirik. Əlbəttə ona da deyirik ki, məsələn, başına çaldı. Yəni, orada da bir səs verir. Çalsa, səs verəcək. Bu adam dedi ki, ulan kəs zırna çaldı, döyük çaldı. Dedi ki, səsini içmirəm, dedi, sabah çıxar səsi. Millətin içində vətən havası çalınırsa, sabah səsi çıxar. Yəni, dövlətin quranda səsi çıxar. O deyəcək ki, bir dövlət, bir millət, dövlətin qura bilməyibdir, vətənin qoruya bilməyibdir, onların çaldıqları hələ bəlli deyil. Çalmaq, çal sözü də bundandır, çal, vur dinə, yəni bir şey vur. Çalmaq, vurmaq deməkdir əslində. Çal sözü çalə, oradan gəlir, vurursunuz, orada bir baca açılır, orada çal məsələn. Çalə sözü, fikir edirəm ki, Türkçədən Farsiyaya gedibdir. Ürək döyülməsi də çalmadır, sağ ol, sağ ol, hə, o da var. Səsi yoxdur, düz desin. O da çaldı. Tez geç, bu da ki, bilirik, nədir? Quşqusuz, şəksiz, şübhəsiz. Şək və şübhə, hər ikisi ərəbcədir. Bilmirəm, farsçası var, yox, inanmıram olsun, yadıma gəlmir indi. Quşqusuz, yəni şəksiz, şübhəsiz. Mütməinlə, mütməin. Mütməyin də ərəbcədir, onun yerinə ilə quşqu işlənir, quşqusuz. Əlbəttə, hətmən bu quşqu özü, yəni itminan yerinə də işlənir. Mənfisi burada quşqusuzdur. Müsbəti özü olacaq nə mənə? Quşqu. Quşqu bizdə, dostlar, bir dənə alətdir. İndi mənim yadıma düşən bir dənə alətdir, mənim dində ilə burada varımdır. Quşqudur, quşqudur.
quşqudu, indi o da qaldım. Qaldım. Quşqudu, quşqudu. Quşqu bir şeydir belə vururlar kəsir kimi. Ağacı doğrarlar, düzəldərlər, saf edərlər. O bir şey. İndi quşqu biraz orada qaldı. Savadım çox şeydir. Şey çəkibdi. Bağımsız da bayaqları tovzif verdim dostumuz burada olanda. Sözümə nokta qoyuram. Yəni sözümün sonu. Bu da ədəbiyyatda çox işlənir. Dostlar, çox uzun oldu. 2 saat yarım oldu. Sağ olun, sağ qalın. Əgər ömür olursa və əgər imkanımız olursa sabahları əmin olmaq. Əmin, əmin ol. Düzdür, bəli, düzdür. Hə, o istəyirsiniz deyək ki, quşqunun müsbəti. Yox, quşqu sözünün istədim deyən müsbəti nədir? Yəni, əcəb işlənir məsələn. Quşqu defaq şəkk olacaqdı. Quşqum var, yəni şəkkim var. Amma əgər şək və şübhə yerinə quşqusuz, yəni şəksiz, şübhəsiz, bu quşqu öz alanına şəkk olar. Düzdür, düzdür, şəkk olar. Düzdür, quşqulanıram, yəni şəkkim var. Sağ olun, o mənim yerimə gətirsiniz. Əminəm ayrı bir şeydir. Əmin ərəbcə sözdür. O türkcə deyil. Biz onu işlətmirik. İşlətməməliyik yavaş-yavaş. Sağ olun, əziz dostlar. Əgər ömür olursa sabahları kitab yazarımızın, kitabın yazarı və sahibi ilə bərabər gələcək xidmətinizə görək ki, nə olur. Gecəniz xeyirə qalsın, sağ qalın, görüşmək ümidi ilə.